Перелищина парачасы Мурат Дадашов. Akşamınız xeyir olsun, hörmətli xanımlar, hörmətli canablar, əziz televiziya tamaşaçıları, bütün bizə baxanlar, M Group Production, ATV telekanalında bax bu möhtəşəm, böyük və dəhşətli bir qarşıdurmanın növbəti rəngli gecəsini sizə təqdim edir. Əziz dostlar, akşamınız xeyir olsun. Maşın reality şovusunun tarixi gəldi çıxdı bax bugünümüzə. Bugün 8 iştirakçı ilə bildikdə, biz maşın 14-cü sürət bu qarşıdurmanın əsas hədiyəsi olan Nissan Kicks avtomobilinin uğrunda mübarizəni davam etdiririk. Hörmətli və artıq müəyyən dərəcədə yorğun bir insanlar bugün yenə də bir-biri ilə qarşılaşacaq. Amma mən deməzdim ki, bir-biri ilə. Bugün mənə elə gəlir ki, həmişə olduğu kimi iki nəfərin mübarizəsi var. İki nəfər kimdir, kimlərdir? Necə olacaq mübarizə? Bütün bunlar bu yaxın dəqiqələrdə. Bu saniyə isə hələ ki 8 nəfərdir. Aksana Rəsulova 1. Agil Əmquliyev 3. Təranə Qumran 6. Yetti, Nadir Qafarzadə. 8, Sərhan Kərəmoğlu. 11, Fərdə Amin. 12, Elcan Rəsulov. 16, İslam Mehrəliyev. Axtarıram, axtarıram, görüm kimlər var, kimlər... Kimlər gəldi, kimlər getdi bu dünyadan, bu dünyadan. Amma bu şovdan görün nə qədər maraqlı insanlar. 10 nəfər artıq şovunu tərk edib. Yəni, yarısından azı qalır. Şovumuzun yavaş-yavaş belə getsə finalına yaxınlaşacaq. Əziz dostlar, xatırladım ki, final formatı ondan ibarətdir ki, 3 iştirakçı qalana qədər səs verməyə və digərləri baş verir. 3 iştirakçı qalandan sonra isə artıq yalnız və yalnız iradə və dözümlü mübarizəsinə o mərhələyə keçir iştirakçılarımız. Bugün isə həmişə olduğu kimi bizim iştirakçılarımız səs veriblər. Bugün də günün qəhrəmanı və ya anti-qəhrəmanı olacaq, bilmirəm necə. Gəlin səs vermənin nəticələri ilə tanış olaq, vaxt itirməyək. Hazırsınız? Bilirsiniz? Nədənsə Türkçə bir açıdadır. Türkçə konuşacaqdır, görəmə ya? Abi var, abi var. Nədən ya? Yaxşı, əziz dostlar, hazırsınız, bilirsiniz kimdir, yoxsa yox? Yoxsa vaxt uzatmağa ehtiyac var, yoxsa yox? Qalaqayım. Təxminlər var. Olmuyor da bilər. Elcan Rəsulov, ola bilər, ola bilməz. Ola bilməzdi. Ola bilməzdi. Hər halda Elcan hazır deyildi bugünə. Təranə Qumral. Elcan Rəsulov, ikinci. Abisi ola bilməzdiyiz. Təranə Qumral. Təranə xan, bilmirəm. Get-gedə burada lab gözəl görsənir. Sərxan Kərəmoğlu. Fərdə Amin. Təranə Qumral. Və Təranə Qumral. Nə deməkdir bu? O deməkdir mi ki, Təranə Qumral gəlir bura? Deməkdir mi ki? Bəli, deməkdir. Təranə Qumral gecəsi. Gəlsin, yaxınlaşsın bura. Təranə Qumral, xoş gördük sizi. Və mən açıq etiraf edim ki, şovdan öncə bizim belə canlı münasibətlərimiz, dostluğumuz
Əlbəttə tanışırdıq, əlbəttə görüşürdük, salamlaşırdıq hər zaman. Amma şəxsi tanışdığımız belə isti münasibətlərimiz yox idi. Burada Təranə xanımı tanıdım və yanılmadım ki, doğrudan da maraqlı bir insan, maraqlı bir iştirakçıdır. Amma neçə gün ərzində Təranə xanım özü bir təlaş içindədir. Şounun əvvəlindən çox rahat idi, çox sakit idi. Bu sual deyil, bu sadəcə girişdir. Məsələ ondadır ki, mən dünəndən başa düşürəm sizin bura çıxmağınızın məqsədini. Mən sadəcə oyunun şərtlərini xatırladım. Biz M Group Production əməkdaşları ilə bərabər bu oyunda bu qaydanı fikirləşəndə ki, məsəl üçün, bura bir insan çıxsın. O zaman məqsəd ondaydı ki, yəni son niyyət ondan ibarət idi ki, biz belə düşünürdük. İştirakçılar istəmədiyi bir insan gələcək bura. Sonra oyun özü bizi üstələdi. Artıq bura çıxan insan bir məqsədlə gəlir. Səs toplasın və növbəti addımını atsın. Və o anda kimisə çıxartsın. Təranə xanım, bir dəqiqə vaxt lazımdır ki, siz öz dünəndən anons etdiyiniz məsələyə çatasınız. Mən belə başa düşürəm ki, siz konkret bura səs toplayıb kimisə çıxartmaq üçün gəlmişsiniz. Elədir? Axşamınız xeyir olsun, əziz televiziya tamaşaçıları və gələn, uzaqdan yaxından gələn dostlar, jurnalistlər, tamaşaçılar. Hər birinizə təşəkkür edirəm ayaqlarınızı yorub gəldiyiniz üçün. Belə bir gözəl maşın şoya tamaşa etdiyiniz üçün sizə də təşəkkür edirəm belə bir gözəl verilişi təşkil etdiyiniz üçün. Və hər birinizdən səs gözləyirəm. Bütün dostlardan özümə səs gözləyirəm. Çünki mən gəlmişəm burada qalmağa. Mən bugün burada qalmaq istəyirəm. Əgər siz də istəyirsinizsə məni burada görmək, mənə səs göndərin. Təşəkkür edirəm hər birinizə. Mən belə başa düşürəm, bu bir kod idi hardasa. Dediniz və başa düşənlər başa düşsün, digərləri belə yox. Hər halda Təranə Qumralın bir məqsədi var. Sual verim, onunla da mən sizi narahat etməyəcəm. Bugün burada çıxmaqda bir məqsəd var mı ki? Ya oyunda qalırsınızsa bilirsiniz də şərtlərim indi. Bəli, məqsədim var. Bir neçə gün bundan öncə başlayıb Sərxan məni burada narahat eləməyə. Sərxan Kərəmoğlu. Onu uzaqlaşdırmaq istəyirəm konkret. Yəni ki... Onun üçün gəlmişsiniz. Bəli. O burada məni çox narahat eləyir və onu buradan uzaqlaşdırmaq istəyirəm. Əgər qalsam burada, məni görmək istəsələr, səs versinlər, onu buradan uzaqlaşdıracam. Konkret açıq mübarizə. Konkret. Yaxınlaşın, qayıdın maşın ətrafına. Təranə Qumral elan etdi, bununla da bitdi. Sərxan Kərəmoğlu. Sərxan Kərəmoğlu, bu mübarizəni hamımız gözləyirdi və mən bugün, dünənki gün və bugün çox sayılı zənglər gəlirlər. Hamı çox böyük bir marağındadır şounun və mən başa düşürəm ki, bugün bizim çox dəyərli qonaqlarımız gəlib, yaxşı anda gəlib, çox maraqlı bir gündə gəlib. Bizi nə gözləyir Sərxan? Yenə Sərxan. Bilirsiniz, bu maşın ətrafında durmaq böyük bir şərəfdir. Çünki gözəl bir oyundur. Oyunçular da çox gözəldir. Ora çıxan Qumral Təranə səs istədi mənim getməyəmə ki, ona narahatçılıq verirəm. Əgər o qədər narahatsansa, niyə özün getmirsə? Mən ki, buradakılara narahatçılıq vermirəm. Bu bir. İkinci. Belə yerdə deyirlər, siz çox gözəl mahnından başladınız, mən də mahnından başlamaq istəyirdim o zaman. Verməzlər aman bizə, duraq bu maşının qırağında. O qədər yığdı bizi boğaza ki, çıxaq gedək elə bu maşının qırağından. İdim, reality show-dur bir mahnı müsabiqəsi ilə davam edə bilərdi, yaxşı oxusaydınız. Amma mənə elə gəlir ki, bugün elə də asan da olmayacaq Sərxanla mübarizə aparmaq. Ona görə ki, bilirsiniz, mən həmişə deyirəm, insanlar nəyə görə səs vermədə müəyyən anlarda uduzur. Subyektiv bir fikrin üstünə gedəndə, Təranə xanım. Amma məni qıcıqlandırır argumenti nə dərəcədə təsirli olacaq bizim hörmətli tamaşaçılara, onu səs vermə deyəcək. Xatırladıram ki, səs vermədə yalnız və yalnız Azercell abonentləri iştirak edirlər və xatırladıram ki, səs vermənin gedişatında yaddan çıxardın ki, bütün ödəniləcək
Bütün göndərilən SMS-lər siz tərəfdən ödənilir, hörmət tamaşaçılar. Bu ödənişlidir, bunu yaddan çıxarmayın. Xatırladıram ki, nömrələr də qarşınızda olacaq bir neçə saniyədən sonra. Təranə Qumral şovda ya qalır, ya gedib. Açıq mübarizə elan edib və qeyd edib ki, mənim hədəfim Sərxan Kərəmoğludur. Bütün bunlar əsassız deyil, səbəbsiz deyil. Bilin ki, bunların hamısı səbəbi var. Şov ərzində hər şey görəcəksiniz. Bugün ərzində çoxlu həyəcanlı və çox gərgin, amma eyni zamanda çox maraqlı dəqiqələr yaşadıq. Bütün bunlar şovdan ayrılmayın, bizə baxın. Hamısı canlı-canlı efirdə göstəriləcək. Əziz dostlar, mən isə fürsətdən istifadə edib, bax bizim dostlarımız Pilot Residence-ə öz dəyərin təşəkkürümü bildirirəm. Pilot Residence Premium mənzillər çox gözəl bir fürsətdir, çox gözəl bir şansdır. Mən xatırladıram ki, artıq şov əvvəlindən mənim özümə də çox sayılı zənglər gəlir ki, hamı maraqlanır Pilot Residence layihəsi haqqında bina. İçəri şəhərə ən yaxın küçələrdən olan Nizami küçəsi 4 ünvanında inşa edilir. Ərazi keçmiş Baksovet ərazisi kimi məşhurdur. Əgər yaxınlıqdan keçsəniz, inşaat ərazisində görə bilərsiniz. Tikinti işləri dövlət tərəfindən təsdiqlənmiş qərar və rəsmi inşaat qaydaları əsasında aparılır və tələsin. Çünki 90 mənzil var bu kompleksdə. Yalnız 90 mənzil, 12 mərtəbəli binadır. Hər mərtəbədə 2 mənzildir. Yəni, yalnız bir qonşunuz ola bilər sizin. Və bu mənzillərin 50% artıq satılıb. Vaxt itirməyin. Bu dəqiqə zəng vursanız, Ulduz 3555 nömrəsinə sizə mütləq cavab verən olacaq. Sizin də bu mərkəzdə bir eviniz olsun. Çox sağ olun. Allah hamıya qismət eləsin. Həm olmayanlara da ümumiyyətlə mənzil almaq, mənzil sahibi olmaq gözəl bir şeydir. Eyni zamanda maşın sahibi olmaq da gözəl bir fürsətdir. Ümumiyyətlə, cəmiyyətimizdə var elə şey. İnsanın, nə bilim, bəlkə geyimi o qədər yüksək səviyyə ola bilməyə, yəni çox bağlı olmasa da, eyni zamanda insanın maşını cəmiyyətdə yenə də göstəricidir. Maşın məsələsini Tural müəllimdən yaxşı bilən var bu Azərbaycanda. DJ Tural üçün mən ürəkdən sevinirəm ki, bugün bizimlə bərabərdir. Çox, çox hörmət bəslədiyim bir insan, çox sevdiyim, çox istədiyim bir həmkarımız və eyni zamanda çox böyük bir mütəxəssis və çox gözəl bir peşəkar. Şadam səni görmək. Təşəkkür edirəm. Axşanınız xeyir olsun. Yarış iştirakçılarına uğur arzulayıram. Güclü olan qalib gəlsin. Amma həm də mən kiçik bir sürpriz eləmək istəyirəm. Mən bilirəm ki, maşını olan şəxslərə qəza əleyhinə təlimlər lazımdır. Əgər kimsə qalib olarsa, mənim məlumatlarımı almaq olar, telefon nömrəmi almaq olar. Biz avtostop olaraq, pulsuz olaraq qəza əleyhinə kurslar təşkil etməyə hazırıq ki, bizim maşına qalib olan qalibimiz, tavtologiya olsa da deyim, qəzasız avtomobili rahat sürə bilsin. Sağ olsun, var olsun. Minnətdaram, mən həqiqətən də bu məsələdə hər zaman, inanın, mənim öz həyatımda məişət səviyyəsində bir xırda suallar olanda, özümü heç nə axtarmırım. Bu tərəf o da pisdir. Adam belə dostu olanda o da pisdir ki, deyirsən ki, özüm bir axtar, bir tap falan. Yox, bilirsən ki, Tural zəncir, Tural istənilən suala peşəkarcasına cavab verəcək. Tural, minnətdarım, çox sağ ol, qoy sənin kimi savadlı suallar çox olsun. 106.3 radiostansiyasının simaları bugün bizimlə bərabərdir. Hadi, xoş gördük. Siz də? Salamlar, xoş gördük. Axşamınız xeyir olsun. İştirakçılara uğurlar. Madam ki, Tural jest elədi, mən də jestdə davam edeyim. Belə deyə də bütün usta tərəfi bizdən olsun. Çünki mənim verişmə formatı buna uyğundur. Yəni, texniki olaraq hansı problem olarsa, mən də hazıram öz komandamla. Halal olsun sizə. Yəni, maşın olmasa da kimdəsə bu dəqiqə. Artıq maşının bütün ətrafı qurulub. Baxın, görün və məsələ ondadır ki, bugün komanda deyəndə mən, əlbəttə, bu peşəkar cavan insanların arxasında zərif bir xanım deyənim. 106.3 və 106 FM radiostansiyaların rəhbəri, direktoru, baş direktoru, elə uzun illər sevdiyim, çox hörmət bəslədiyim mənim əziz dostum Arzu xanım Cəfərova bizimlə bərabərdir. Gəlin onu alqışlayaq, ürəkdən salamlayaq. Arzu xanım, necəsiz? Əlayam, bu maşın şovuya görə həyatım dayanıb. Başqa verilişlərə baxmıram, xəbərləri dinləmirəm. Oturub gözləyirəm ki, indi maşın şovu başlayacaq və bir gün gəldim həyatımda. Çox sağ olun, xoş gəlmişsiniz. Mən ürəkdən şadam. Ümumiyyətlə, Azad Azərbaycan Telekanalı ATV minnətdarıq biz. Çox böyük dəstəyə görə və bu illər ərzində əlbəttə baxdıqca baxılan kanaldır, çox sevilən kanaldır. Amma maşın burada özünü çox rahat hiss edir. Çox maraqlı şovdur. Mən dəstək olmaq istəyirəm. Kimə? Sənə.
Hop, ilk dəfədir ki, kimsə mənə dəstək gəlir. Çünki çox gərgin bir şoudur və ara bir mimikadan görürəm ki, sən hirslənirsən bir az, sinirlərin bozulub, ona görə gəlmişəm sənə dəstək olmaq. Çox sağ ol, Arzu xanım, əzizim, canım, gözüm, minnətdaram. Mən ümumiyyətlə bütün, mən bir faktor xatırladım, mini yaxınlaşacağam. Arzu xanım, mən zəng edir, deyir ki, Murad, şou o qədər maraqlıdır ki, biz özümüz burada radioda onu diqqətlə izləyirik və təklif elədi ki, xüsusi bir veriliş olsun. Hər gün, hər gün DJ Kazımın verilişində Maşın Şounun gündəliyə keçirilir və kimlər gəlir ora? Yox, kim çıxırsa o səhərisi gün çıxır bizim evimizə. İndi düşün ki, Kazım nələr bilir, nələr eşidir bu gündə. Maşın Şoudan danışılır, yox, biz söz demirlər. Yox, sağ olsunlar, əlbəttə, bilirəm, bilirəm. Əziz dostlar, Arzu xanım, Cəfər, minnətdarıq sizə və bütün gözəl radiostansiyanın simalarına. Mən Kazıma yaxınlaşacağım, ona görə ki, Kazımın söhbətim biraz uzun olacaq. Kazım çox böyük bir peşəkardır. Amma Sərxan, bugün hər üç, yenə də qolunuzda üç dənə saat var. Dörd dənə davrusu, dörd dənə saat var. Greenwich-i mən fürsətdən istifadə edib öz dəyərini təşəkkürünü bildirəm. Hamımızın qolunda Greenwich saatları var. Bu saatlarla tənzimləyir ümumiyyətlə gündəliyimizi və sadəcə bir sual verim. Bu dəqiqə, Sərxan, sizdən geçsinə mən eşitmədim, ha, bir çağırır. Bu da bir, o vüqar-vüqarlı ilə apardığınız bu mübarizə bir... Yox, yox. Vüqar-vüqarlı, vüqar-vüqarlı idi. Tərənə qumralı. Yəni, fərq çox böyükdür. Hansı güclü rəqibdir siz üçün? Mənim, ümumiyyətlə, burada rəqibim yoxdur. Və Tərənə qumral da mənim rəqibim deyildi. Sadəcə olaraq, həmin gün insanlar bir hafizəsini yeniləsə, format eləsə, baxardılar ki, mən üzümü buradan çevirdim və söylədim ki, mən onu həqiqətən, yəni istəyərəkdən, ərkinən söylədim ki, Tərənə Qumralla savaşaram burada, yəni belə savaşmadan gedir də söhbət. Bir də Aqil Emquliyevlə, yəni istərdim onlardan mübarizə aparım. Nədənsə Aqil Emquliyevin səsi çıxmadı, Tərənə Qumral birdən-birə çöndü və gördü ki, Vüqar biraz həqiqətən yumuşalıb və Vüqarın qalsınına səs istədi. O səs istədi ki, küsdü sizdən, deyir, uman yerdən küsərlər, hə, Tərənə xanım? Bir dəqiqə, çox üzr istəyirəm, uman yerdən niyə küsünlər ki, mənim bacım deyir ki, məndən küsün, xalam qızı deyir ki, Allah eləməsin, anam deyir ki, məndən küsün, niyə məndən küsün ki? Dost, oradan Tərənə xanım da işarə eləyir ki, mən küsüb eləməmişəm. Mən də küsməmişəm. Ummuram, deyir. Niyə axı, niyə Vüqarı çağırdı? Mən də bir kəlmə dedim ki, bax, elə bax, bu buraxdığın səhvlərə görə nə hadisə gəlirsə, ona görə gəlir sənin başına hadisə. Başqa bir şey eşitmədim və hər kəsə çox gözəl qatıq və lama bütün doludur sosial şəbəkələrdə o xanımın ağzından çıxdı. Yəni, mən bir xanımla mübarizə aparacaq qədər aşağı emmədim ki, onunla mübarizə aparım. Bəli, mənə mübarizələrim olub, amma güclü xanımlarla. Əfsanələrlə mənə mübarizəm olub. Mübarizə aparmışam, elə zaman olub qalib gəlmişəm, elə zaman olub qalib gəlməmişəm. Amma tarixə düşüb ki, Sərxan hansı qadınla niyə mübarizə aparıb? Haqq ədalət var idi orada. Var idi, nəsə bir şey var idi ki, mübarizə aparırdı Sərxan. Sərxan dəli deyil axı. Sərxan da bir ana doğub. Sərxan da bir ailənin evladıdır. Olmaz. Sən burada vüqar-vüqarlı dediyi kimi... Baxdın, gördün ki, heç kimi tapa bilmirsən, sən hiss elədin ki, İslam hansı strategiya, ondan sonra nə bilim, fərdə toxunulmaz, Aksaniyə dəyə bilmərəm, onun fanatları çoxdur, özü-özündə fikirləşir. Aydındır, gəlin özündən soruşaq da, bir fikirləri, planları bunlar maraqlı. Özündən soruşaq, nə fikirləşir, nə deyir Tərənə xanım bu barədə? Bilirsiniz, danışanda o deyir, köhnə palan içi eşmə, mənim anam deyil, bacım deyil, mən heç sənin anam bacın olmaq da istəmərəm. Mən hər kəsim, mən elə bir, mən qəhrəman bacısıyam. Mən sənin bacın olmaq istəmərəm. Bir, ikincisi də ki, bir neçə gündür bəli, bütün mənim əsəblərimlə oynayan burada Sərxanı, mən istəyirəm getsin, mən heç nə iş eləməyəcəm. O belə getdi, bu belə getdi, gedən getdi, qalan var. Ya bugün buradan gedəcəm, qalacamsa səni çıxardacam. Vəssalam, konkretdir, mən o belə dedi, bu belə dedi, söhbəti yoxdur mənim üçün. Mən konkret insanam. Mən səs istəyirəm. Bütün dostlarımızdan, bütün Azərbaycan xanımlarına müraciət edirəm, səs göndərsinlər mənə.
Sərxan Kərəmoğlu mənim burada əsəblərimi pozur və narahat eləyir. Mən bu oyunu davam eləmək istəyirəm. Sərxansız? Bəli. Kimlə? Dostlarla. Niyə? Dostlarla? Bəli. İndiyənə kimi nə qədər burada gedənlər də var, qalanlar da var. Hər birisi mənə böyük hörmətlə yanaşıb, özləri də təsdiq eləyə bilərlər. Mən də onlara hörmətlə yanaşmışam. Aydındır, aydındır. Yaxşı. Bax, bu dedikləri hələ sakitçilik şəraitində baş verən hadisə. Gəlin, baxaq, görək. Əziz dostlar, diqqətlə yaxınlaşın ekranlara. Günorta burada fırtına var. Elə desəm, mən də deyəcəm ki, kişi də var ki, bax, bunu istəyirsənsə, dey onu. Mənə deyəcəksən. Hə, deyəcəm, şalvar geyinib. Bəli, deyəcəm. Mənə deyəcəksən. Elə deyəcəm, elə deyəcəm. Özünə nifrət qazanacaqsan. Nə? Özünə nifrət qazanacaqsan. Qazanara bir yoxdur. Sən onda mənə təhqir edəcəksən. Bəsə, mənə təhqir eləyəndə yaxşıdır. Yox, mən qatıq salmaq təhqir demək deyil ki. Sən xanımsan, gedib evdə süd alıb qatığını çala bilərsən. Sən də savadlı, sən cahilsən. Sən əgər savadlı olsan, sən deyərsən ki, onda sən də al əlinə çomağı, get çobanlığını elə ki, mən qatığımı çalım. Sərxan, sənin Amma kimi... Amma bu nədə? Sərxan. Yetən kişilikdən danışır. Hansı kişilikdən? Sərxan, sənin kimi... Nəyinin kişiliklə danışarsan sən mən orada? Çıx de! Çıxıb orada mənə bir dənə artıq aysi hərəkət, bir dənə bir kəlmə, bir sözdür. İynənin ucu qədər məni iynələmək kimi bir şey desəm var ha. Nə olacaq? Mənim ağzımdan çıxan sözlərin heç birinin qabağını heç kim ala bilməz. Nətər insanlarsınız, siz nətər məxluqsunuz. Məxluq siz nətər nəsiniz siz? Nəsiniz axı, mən başa düşə bilmirəm. Nəyə güvənirsiniz? Görərsən, tərbiyəsiz. Sən tırkanı qoy, özün üçün reklam yığırsan sən. Get dedim sənə. Sən tərbiyən budur. Sən dediyini dedin. Mən də deyirəm, canlı yayında özünü ağıllı apar. Ağıllı aparmazsan, mənim qabağımda heç kim dura bilməz. Vay, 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 vay. Sən kimsən ki görəsən? Mənim qarşımdakinin 5 dənə diplomu olsun. Mən diplomluları cibimdə gəldim. Sağ cibimdə 5 diplomlu gəldirəm. O sadəcə olaraq qaşınır, bilmir ki, neynəsin ki. O ölmüş bir məxluq deyilib, cır-cırama kimi ölüb, istəyir ki, onun üstündə bir az töksünlər, o dirilsin. Yox dərəcəsindədir. O bilmir, harada yaşasın, harada neynəsin ki, bir az dirilsin. Reklamım var, nə bilim, nəyim var. Sözə baxa, ölmüş bir məxluq. Düz deyirəm, o cır-cırama da sürünür. Sürünür. O canlı efirə material hazırlayır. Uşaqsan sən. Qadın dördən də böyük qüvvədir. Bacarıqlı əllərdə bir butulka su da bir silaha çevrilə bilər, ha dostlar, yaddan çıxartmayın onu. İndi gəlin görək bu gərginliyin bir bu dəqiqəyə olan bir nəticəsi varmı dostlar, yoxsa yox? Həmkarlarımız, bizə baxan, bizə səs verən tamaşaçıların, AZS-lə bunun üçlərin səs payları belə. O, 89,16% səs verən tamaşaçı qalsın deyil. 10,84% səs verən tamaşaçı getsin deyil. Yaxşı, dostlar, bəs Sərxan Kərəmoğlu, indi bizim hörmətli... Tərhanə Qumral deyir ki, Sərxan Kərəmoğlu məni narahat edir burada. Sərxan başqa kimi narahat edir burada? Onlar danışmayacaqlar. Bugün bizim günümüzdür. Deməli, 11 gündür bu qapıları pusur. Bugün də mən pusmağa başladım. Mən amma sadəcə olaraq öz qapımla. Bax, qapını açırdım. Belə açırdım, baxırdım. A, yenə durub əl verirdi. İndi qapıları pusmur. Koridorun başında dayanıb gözləyir. Ki görüm, hansı otaqdan hara girirlər. Axırda bir dəfə də Aqil bəylə yaxaladıq. Yenə çıxıb baxan yerdə ona da bir bəraət qazandırdı təbii ki. Dedik, gəlirsən, gəl. İndi otaq soyuqdur. Bəlkə söhbət eləyək. Bəlkə bir yola gələk. Gördük, yox, gəlmədi. Sizinlə qruplaşmaya gəlmədi? Yox, bilirsiniz, mən sərt adam deyiləm. Mən ürəyi kinli insan deyiləm.
O da kiminsə anasıdır, bacısıdır, həyat yoldaşıdır. O, Musa səni belə eləyəcəkdi, sənə zəng eləyib, nə bilim, belə bir şeylər. Mən bilirsiniz, onun həyat yoldaşının xətirini, Musayevin xətirini dünyalar qədər istəyirəm. Və biz buradan getsək də, o getsə, ya mən getsəm, mənim fikrimi dəyişməyəcək. Çünki Musanın özünə və Musayev soy adına görə, çünki bir canlı əfsanənin soy adıdır Musayev. Ona görə mənim hörmətim var. İnanın mənə, mən onunla heç bir mübarizə aparmıram, amma səs istəyirəm. Mənim adamım yoxdur, nə dayım var. Rəhmətə gedib, nə əmin var, o da rəhmətə gedib. Allah rəhmət eləsin. Hələ bir imkanlı adamlarım yoxdur. Var, onlar da özünüz bilirsiniz. Yəni, yarısı harada, yarısı harada, bir ikisi vardı, o da Amerikadadır indi. Yəni, bunlar haradan göndərsinlər mənə səsi? Mənə səsi göndərəcək insan yalnız mənim tamaşaçılarım ola bilər. Əgər xanımlardan dəstək istədi, bilmirəm necə istədi onu, amma istədi. Kişilər, əgər imkanınız varsa xanımlarınızın əlindən telefonu alın. Əgər gücünüz xanımlara çatırsa, kişisizsə alın telefonu, pis mənada demirəm. Alın telefonu denən otur televizora bax. Bu da Sərxan Kərimoğlu. Maşın şovda o qədər ailə, bacı, qardaş, qohum əqrəbə, quda, qapı qonşu filanlar, o qədər danışdı ki, axırda bir... Mən ümumiyyətcə yenə deyirəm, mən burada hər bir insana hörmətim var, hər zamanda hörmət eləmişəm, hörmətlə də yanaşmışam bugünkü günə qədər. Mən heç bir qapı güdməmişəm, heç bir qapı busmamışam. İndiyə kimi etiraf eləyə bilərlər, bir adam mənim otağımın qapısından içəri girməyib, heç bir adam. Amma mən, yenə deyirəm, o gün keçəndə görmüşəm ki, mənim adımı təranə-təranə çox deyirlər. Bəli, dayanmışam adımı işidəndə Nadir Qafarzadə çıxıb, hörmətlə salamlaşmışıq deyib, gedirəm aşağı çay içməyə. Gedirsən, aşağıda yaxamımız. Və salam, mən qapı güdən deyiləm, ay bala, sən bilmirsən özvü, mən çox adamlara reyting vermişəm. İndi də istəyirsən ki, sənə reyting verim mən. Mən gördüm sənin başlanğıcıvı, ismarıcıvı, gördüm. Səndən gələn reyting gördüm özünə qalsın. Gördüm də səni gördüm. O siqnal verilən hamısı mənə söhüş idi. Məni böyük təhqir eləyib bu günləri. Hamısı söhüş olmasa siqnalsız gedərdi orada. Mən üzr istəyirəm. Tərana xanım, bir dəqiqə. Bir dəqiqə. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Söy, mən sənə durub baxacam. Mən... Heç dəxli var. Mən, Tərana xanım, istəməzdim ki, bu məsələyə biz qayıdaq. Siz bilirsiniz ki, mən özüm şəxsən, həmişə efir uzun illərdir televiziyada işləyirəm və mən bu efir məsələsi, əlbəttə, gərgin bir şovdur, bu şovunun janrı budur. Mən heç vaxt qoymaram ki, efirə nə layiq söhüşlər, hansı bir emosional insanların addımları və filanları göstərilsin pis məndədir. Bizə baxan çox sayılı insanlar var. Amma, çox istəməzdim ki, bu məsələyə qayıdaq. Siz toxundunuz deyə mən bu məsələ istəyirəm, aydınlıq gətirin. Orada ilk səs bağlama, siqnal səsi sizin dediyinizdən sonra gəldi. Mən çox istəyirəm onu nəzər ala. Və bunu mən ona görə məcbur oldum deyim ki, siz bilin ki, mən heç vaxt canlı yayımda ya efirdə, mən göstərə bilərəm ümumiyyətlə vəziyyəti, şəraiti, amma kimin necə dediyini, ola bilsin insanlar olub ki, burada min dəfə danışıb nəsə deyib, sonra yanıb saatlərdən üzr istəyiblər də. Heç nə olmaz. Həyatdır, insandır. Hər birimiz kim sığortalıdır həyatda? İnsanı adi xırda şey də əsəbləşdirə bilər. Elə deyilsə yox. Murad müəllim, bizə yaratdığınız çox gözəl şəraitə görə sizə böyük təşəkkürümü bildirəm. Və sponsorlara təşəkkürümü bildirirəm. 11 gündür burada çox gözəl bizə baxırlar. Çox gözəl bizə qulluq gedir. Saçımız, makyajımız çox gözəl. Yəni, hər bir şey öz qaydasındadır. Sadəcə olaraq, mən istəyirəm Sərxan Kərəmoğlu buradan uzaqlaşsın. Ay, Allah səndən razı olsun. Məni sevənlərdən səs gözləyirəm, səs istəyirəm. Səni sevənlər dələ sənə ağırda olacaq səs göndərəcəksə. Aydındır. Dostlar, bu dəqiqə baş verən hadisələr və gərginliyi mən sizə çatdıracaq. Dərhal reklamlardan sonra bizə baxın, görün nə danışırıq.
Maşındayıq, hanımlar, canlar. Hatırladığım ki, maşın reality show'sunun gücünü aldığımız Məhz Qarabağ var. Qarabağ işçisi bize güç verir, göstər gücünü deyir. Ve biz göstəririk. Qarabağ show'umuzun əsas işçisidir ki, biz bu gün ərzində... Enerjimizi alır Qarabağdan. Dostlar, Qarabağ Hollandiyadan istehsal olunur və Azərbaycana dərhal İngiltərədən sonra gəldi. Londonun məşhur Chelsea klubunun məşhur futbolçuları Qarabağını seçir və xatırladım ki, Qarabağ sizin enerji deponuzdur. Yorğunluğunuzu aradan qaldırmaq üçün təbii tərkibli belə bir içkidir və Qarabağ sinir sisteminizi və immunitetinizi möhkəmləndirmək üçün B6 və B12 kimi ən zəruri vitaminlərlə zəngindir. Qarabağ ilə göstər gücünü. Öz gücünü Sərxan göstərə biləcək və ya Tərana Qumran bilmirəm. Mənim üçün heç fərqi yoxdur. Yəni, belə fərqi yoxdur ki, yəni, qalsam, getsəm, yəni, fərq etməz. Çünki bu bir oyundur. Biz buradan gedəndə, bilmirəm, harasa getmirik ki, evimizə gedirik də. Artıq 11 gündür buradayam. Buradan gedən insanların heç birindən artıq deyiləm mən. Mən də onlardan biri. Bugün mən də gedə bilərəm. Tərənə Qumral da gedə bilər. Bu, böyük bir faciə deyil. Amma mənim arxamca danışmaq, mən orada olmayınca, heç özü də bilmir harada yaşayır, nə bilim, necə yaşayır, nə yaşayır. Kim deyil? Həmin o xanımı dedi videoda, mən olmayan vaxtı. Əgər sənin tərbiyən yol versəydi, onu mənim üzümə də söyləyərdin. Bəli, mən gedib yaşamışam, 4 il Türkiyədə çalışmışam, Türk Cümhuriyyətləri Birliyinin kültür başqan yardımcısı olaraq çalışmışam. Bunu hamı bilir. Moskvada 10 il Nəsibə Zeynalova adına Azərbaycan, ilk Azərbaycan teatrının direktoru olmuşam və yüzlərlə buradan sənətçi gedib orada çıxış ediblər, konsert proqramları veriblər. Və 8 ayda orada qaldım, müalicə aldım və V&V Company İlişayev qardaşlarının müdür müavini yəmində, belə götürəndə 8 konsert vermişəm orada, 8 toys, 4 konsert vermişəm orada, Leyla xanım dəstək olub, Hacı Nuran oradaydı gənclər günündə, mükafatlar vermişik, 40-dan artıq buradan Azərbaycandan gənclər, ifaçılar, telejurnalistlər, yəni ATV-nin özündən də Afa xanımla bərabər aparıcısı olmuşam. Mən bu işləri görmüşəm, sən yenə qayıdıb reklamdan danışırsan, ömründə, həyatında birinci dəfədir ki, ATV-nin kadrında görsənirsən sən, həmin bu televiziyada. Sən hansı reklamdan danışırsan, bu bir. İkincisi, ölkədə 6 kanal varsa da onun 7-sində zapretdəsən sən. Bu təhqir deyil, bu olan həqiqətdir. Amma sən mənim arxamca danışırsan, özü də bilmir harada yaşayır və yaxud da ki, sən nə bilirsən mənim nəyim var? Mənim bəli, yoxumdur, evim yoxdur. Bugün mənim maşınım da yoxdur. Mən maşının pulunu ödəyə bilmədim, amma maşını qururla verdim. Çünki imza atanda özümün səhlənkarlığım olub imza atmışam. Bugün mənə nə ev lazımdır? Sənin yaşadığın evin kimi ev mənə lazım deyil. Cah cəlallı ev. Lazım deyil. Büyünləri mənə... Yəni onun cah cəlallı evi var. Ha, var da. Özünə qismət olsun. Gözün varsa gözüm çıxsın. Mən başqa bir şey demirəm. Maşınım var. Özünə qismət olsun. Sənin dediyin sözə cavab olaraq deyirəm. Sən niyə mənim arxamca danışırsan mənim başıma? Qaxsan ki, heç özü də bilmir harada yaşayır. Harada çörək taparamsa, gedib orada yaşayaram. Təki canım sağ olsun. Təki evlatlarıma çörək pulu qazana bilim. Alnım açıq olsun. Və millətimə, xalqıma nadürüst olmuyum. Yetəri budur. Amerikanın cəngəlliyində də yaşayaram. Amma arxamda üç rəngli bayraqla yaşayaram. Mən Azərbaycana 2 dənə əskər böyütmüşəm. 2 əskər böyütmüşəm Azərbaycana. Sən deyirsən, mən qəhrəman anasıyam. Aydındır. Aydındır, dostlar. Aydındır. Əsəblər və gərginlik aydındır. Əlbəttə, əlbəttə, hamı bir həyəcan dolu saniyəli yaşayır. Tərənə xanım, siz də, Sərxan da, hər ikiniz, mən belə başa düşürəm, bu yaranmış mübarizənin, bu yaranmış hansısa bir konfliktin tərəflərisiniz. Bu konflikt hardan yaranır? Düşünün, dostlar. Deyirlər ki, bir anlaşmazlıqdan da, yəni kimsə
kimsə nəsə bir ifadə dedi, o da cavab verdi, kimsə bir-birini başa düşmədi. Düşünün, deyilir ki, Təranə Qumralın həyat yoldaşı, ifaçı Musa Musayev, Sərxan Kərimoğlu ilə yəni, münasibətləri var, tanışdılar. Sərxanın ona hörməti var, mən belə başa düşürəm ki, indi qarşılıqlıdır. Canım deyə dostumdur. Dostdur. Digər tərəfdə necə olur ki, insan dostunun həyat yoldaşı, sənətçi yoldaşı burada gəlib bilir. Mən sizə belə bir şey deyim, siz də fikirləşin. Sadəcə fikirləşin. Mən sadəcə bu dəqiqə argumentim yoxdur əlimdə və sücretim yoxdur ki, mən sizə göstərim. Mənə elə gəlir ki, burada bu konflikt bilə-bilə yaralandı və bilir bir adam ki, bu iki insanı toqquşdursam, ikisi də çox böyük bir zərbələr alar. Bu konfliktdən biri aradan çıxar və bu mənim fikrimcə kimsə var ki, sizin konkret aranızı vurdu və o dərəcəyə gətirib çıxartdı ki, siz artıq birbirinizi eşitmək və görmək istəmirsiniz. Mənə elə gəlir, yoxsa yox? Mən indi durub bir söz deyəcəm, oradan o dəqiqə hoppanacaq maşının bu yüzünə. Yenə istəmirəm ona əhəmiyyət verim, mən ümumiyyətcə ona dil vermək istəmirəm. O bilir ki, o gələn gündən bura, burada kimlər olubsa, əcdahaların ağzından onu mən alıb burada saxlamışam bugünkü günə qədər. Onu gözəl bilir. Bu şovda əcdahalar var idi. Nadir, nə danışırlar bunlar? Bu boyda yanınızda. Nadir Qabarzadə bir dənə kəlməsi bu illər artıq, dillər əzbəridir. Getdilər. Onlar getdilər. Bəli, getdilər. O bilir ki, o bilir ki, kim mənə neçə dəfə deyib ki, ay, məndən biraz kənar gəz. Birdən Tolik bilər ki, biz dostuq. Mənə atacaq ha qutuya. Bu gün mənə atacaq ha qutuya. Dedim, Sərxan, narahat olma. Sən buradasan. Tolik deyə bilər bunu hamısına. Yəni, onu burada mən saxladım bugünə qədər, gizlədərək saxladım. Mən belə yemək kimi qanadımın altına çəkərəmsə, qanadımı qırmaq istəyər. Təranə xan, ürəkli. Amma ikinci variantı da demədim ha sizə, dostlar. Mən əsas variantı deyim sizə. Deyin əsas variantı nəyədən ibarətdir? Burada əslində o WhatsApp-da bir qrup yarandı. O qrupdan Səidə xanım da incidi, Təranə Qumral da incidi. Sonra yəni biz bunu düzəltdik. Mən dedim, yəni o barədə yazmamışdım və Toliki mən inandırmağa çalışdım ki, mən kimləsə burada qruplaşmayacağam. Və Tolikin adını belə haqsız yerə, Tolik haqsız yerə mənim haqqımda çox danışıb buradan çıxandan sonra. O özü bilər, öz işidir. Amma Tolikin qapıdan bir dəfə də mən ayağımı belə çölə qoyanda Aksana bilir. Biz oradaydıq, Elcan oradaydı. Sonra Kənan İmam oradaydı. Addımı çölə qoyanda Tolik dedi ki, Sərxana heç kim dəyə bilməz. Yəni, ona biz toxunmayaq. Çünki Sərxan uzun müddətdir yoxdur və gəlibdir, qoy Sərxan qalsın və gülə-gülə oynaya-oynaya da onun biraz oynamağı var axı. Hə. Dedi ki, Sərxan özüm-özümə hədiyə eləyəcəm ayın 6-sı. Sərxanı səs toplayıb, özüm çıxaracam, 7-si də gedib ad günümüzü keçirəcəyik. Yəni, öz ad günü keçirəcək. Bax, belə bir söhbət olub. Tolikin məndə işi yox. Aydındır, aydındır. O ikinci variantı mən sizə deyim, dostlar. O da birdən ağlıma gəldi. Orada Kazım bəlkə kömək elədi mənə. İkinci də variant Kazım ola bilər ki, axşamın xeyir, birincisi gəlin DJ Kazımı ürəkdən salamlaya. Arzu xanım qeyd elə 106.3 FM radio stansiyasında dostumuz Kazım peşəkar deyəcək. Mən ümumiyyətlə Kazımın verilişlərinə xüsusi sevgi ilə, hörmətlə gəlirəm. Ona görə ki, ən hazırlaşmış insandır. Müsahibəyə ən hazırlaşmış müxbirdir, jurnalistdir. İkinci variantda Kazım mənim ağlımdadır. İndi sən də bir ekspert kimi deyinə. Mənə elə gəlir ki, bu iki nəfər birləşə də bilərlər. Və bugünkü mübarizə, bugünkü qarşı durma, səs, göy filan peşməkan. Nəticədə Təranə Qumral burada səs toplayacaq və deyəcək, deyə bilər yəni, ehtimal var ki, və heç kimin ağına gəlməyən bir şəxsi çıxarsın şovdan. Yox, inanmıram, çünki onda o tamaşaçı sevgisini itirə bilər, çünki o
əvvəlcədən söylədi ki, hədəfi Sərxan Kərəmoğludur. Burada hamısı bizim üçün çox əzizdir. Fərdadır, ATV-nin əməkdaşıdır, Elcandır, Nadir Qafarzadədir. Yeri gəlmişkən təzə yeni mansı səslənir bizdə. Aqil Emquliyev 106 üçün səsidir, 106.3 FM məhz onun səsidir. Amma sırf bu qarşı durmadan söhbət gedirsə, mən Sərxan Kərəmoğluya dəstəyəm. Çünki səmimidir, olduğu kimidir. Sizi çox sevirik və... Mən ekspert kimi müraciət elədim. Fikirləşirəm ki, ekspert kimi başa düşməli idin ki, elə bir şey var. İnanmıram. Ola bilər. Amma mən inanmıram. Bəlkə burada... İnsanlar olmaq... burada səs toplamaq üçün istənilən üsula əl ata bilər. Səs toplu məqsəddə çatmaq üçün istənilən üsula əl ata bilər. Onlar indi mənə elə baxırlar ki, mən... Radio DJ-lər belədir də. Onlar axı görmürlər tamaşaçını. Ona görə rahatdır. Bir iki dəfə tamaşaçı görən kimi narahat olurlar. Yaxşı, dostlar, gəlin görün kim gəlir bizim şovumuza. Görün kim gəlir bu gün. Və mən çox düşünürəm ki, bəlkə də ciddi xəbər aparıcıları sırasında nadir insan tapılar ki, o şovda mən onu şovda görüm və düşünüm ki, o insan həqiqətən də bir çox maraqlı iştirakçı ola bilər. Və mən çox sevinirəm ki, bu gün dostum Aytən Səfərov buradadır. Alqışlarınızla. Aytən, xoş gördünüz. Necəsən? Axşamınız xeyir, yaxşı, Murad həmişə olduğu kimi yüksək səviyyədə az eləyirsiniz, amma saz eləyirsiniz və nəhayət ki, neçənci sezondan sonra mən bura gəlib çıxdım və mən bayaqdan burada müşahidələr aparıram. Tərənə Qumral, əslində mən çox sevirəm bu xanımı, mən açığını deyirəm, bəziləri təcrübə edirlər, onun ifa tərzini çox bəyənirəm. Sərxanın da yumor hissi superdir, mən bayaqdan doğrudan da əməlli başlı şovmayın. Sizcə zarafat edirdi Sərxan? Yox, yumor hissi yüksəkdir. Tərənə xanımın bir mənə gəlir minusu var. O, hər bir xanım kimi emosiyalara qapılır, bunu eləyəcəm, elə eləyəcəm. Məsələn, mən həyat yoldaşımın dostu gəlib burada dayansaydı, mən onu çıxartmazdım. Amma arada boz kardinalla deyilən bir adam var, şeytan barmağı. Və Tərənə Qumralın yerini olsaydım, çıxardım, Sərxanı saxlayardım, birləşərdim, amma o boz kardinal, şeytan kimi Sərxanı qarşıdırır. Bax, onu uzaqlaşdırardım. Mən o dediyim, yazdım, o məsələ buydu da. Aytən onu duydu. Aytən onu duydu. Dedi ki, həqiqətən var elə bir insan və məndə də elə təəssürat yaranır. Məndə elə təəssürat yaranıb ki, o həmən o insandır ki, düşünün, bu günlər ərzində nələr edib bu insan. Bu insan, bilsiniz neyiniyib? Bu insan bu şovdan ilk günündən belə ən güclü iştirakçıları bir-bir uzaqlaşdırıb. Dünən Səidə Sultan şovunu tərk edəndə, dünən idi də səfərimiz, günləri də qarışdırırıq. Dünən Səidə Sultan şovunu tərk edəndə o insanın əlində yalnız bir nəfər adam qaldı. Və o şəxs ola bilsin ki, buradadır və mənə ilə gəlir ki, Tərənə Qumral və Sərxan Kərəmoğlu bu haqda bilirlər. Və onların başqa əlacı qalmır, necə ki, çıxıb öz mübarizəsini elan eləsinlər və sonradan o insanı çıxartsınlar. Məndə ilə təəssürat yaranır. Murad müəllim, keçən dəfədə mən Vüqar bəylə olanda o danışığımız, yəni ki, o aparılan mübarizə, mənim ağzımdan söz bir dəfə çıxar. Mən yalandan ömür boyu yalan üzərində heç nəyi qurmadım. Məni tanıyanlar tanıyır. Tərənə Qumral burdan uduzub getsə, yenə Tərənə Qumraldır. Yox, udub məni uzaqlaşdırsa, yenə mən Sərxanam. Bəs Tərənə Qumral qalıb digərini uzaqlaşdırsa, deməzsiniz ki, Tərənə eləmə elə bir şey? Mən demərəm, əlimi həmin anda birinci götürərəm. Durdun? Niyə? Bu qədər insanın qarşısında söz verirəm. Çünki mən Tərənə Qumralla qruplaşacaq dərəcədə, yəni o ağılda deyiləm. Bir də Aytən xanım çox gözəl bir söz dedi. Tərənə Qumral inciməsin. Çox üzr istəyirəm bəri başdan. Əgər incisə, görün nə qədər ağıllı söz dedi. Çünki savadı var. Savad başqa bir şeydir. Həmin savad Tərənə Qumralda olsaydı, sırağa gün o addımı atmazdı və vüqar-vüqarıya səs istəməzdi. Ola bilsin. Hər halda hər kəs öz daxilində, öz aləmində, öz uğurunda. Bəli, Tərənə xanım, buyurun. Buyurun. Birisi
Siz Murad müəllim, o çox savaddan danışır. Mən onun ağlına da bələdəm, Sərxanın savadına da bələdəm. Artıq mən ondan danışmaq istəmirəm. Çünki mən də ondan danışacaq ağılda deyiləm. Mən elə ağıllı bir qadınam ki, gəlib bugünkü günü maşın şovda dayanmışam. Sən onu yadında saxla. Mənim ağlım olmasa mən bugün gəlib burada dayanmazdım. Mən ağlıma güvənirəm, savadıma güvənirəm. Sənin kimi 10 dənə diplomlu adamı da bayaq dedim, sağ cibimdə gəzdirərəm sənin kimisini mən. O, yəni, cahildir, aqildir, belə şeylər mənə dəxli yoxdur ki, özdə ki, o heç vaxtı Musanın dostu ola bilməz. Musanın dostu ola bilməz. Niyə? O, elə gəlir ki, o Musanın dostudur. Bəli, çünki Musanın xarakteri də tamam başqa cürdür. Heç bir vaxtı. O, mənim dostum ola bilərdi, amma Musanın dostu ola bilməz. Mən bilirəm də onu. Musa Musayev nələqə saxlayıq, bəlkə dörək dördən durdurlar, dostlar. Nəçələr bu dəqiqə, gəlin baxaq. Gərginləşir vəziyyət, lap gərginləşir. Bilmirəm, 25,18% səs verən damaşıcı qalsın deyir. 74,82% səs verən damaşıcı da deyir, geçsin. Tam dəyişdi vəziyyət. Bir çıxış belə dəyişdimi? Bir sərt fikirlər belə dəyişdimi? Nə dəyişdi vəziyyəti? Əziz dostlar, xatırladıram ki, bu müddət ərzində, bu müqəddəs gözəl bir ayda bizim belə bir dəstəkçimiz var, bizim şovumuza gələn elə bir gözəl sponsorumuz var ki, biz onlardan münasibətdən həzz alırıq. Bravo, hipermarketləri, nəinki bizi, nəinki sizi, bütün iştirakçıları, əməkdaşları sevindirir. Hər çıxan iştirakçı üçün, bax, belə bir gözəl, bütün gözəl hədiyələrlə bu ayda ən gözəl, nə bilim, ərzaq məhsulları, digərləri, bütün bunlar hamısı bir arada, bax, hər çıxan iştirakçı üçün belə bir hədiyə hazırlamışdı, bravo. İlk günə də dedi ki, bunu hər çıxan iştirakçı ala bilər. Amma iştirakçılar da qərar aldılar ki, hər kəs də bunu etdi, sağ olsun. Hər şovdan çıxan iştirakçı dedi ki, bu hədiyələri ehtiyacı olan insanlara ilk növbədə gəlin yollayaq. Biz də bu müddət ərzində onların yaxınları, tanış bildiyimiz ehtiyacı olan, həqiqətən ehtiyacı olan insanlar üçün bax, belə bir gözəl hədiyə hazırladıq. Bravo Market, təşəkkür edirik. Çox sağ olsunlar. Əhmənlidə yerləşən Bravo hipermarketinə biz bugün səfər etdiyi iştirakçılar oradaydılar, müsabiqə keçirdilər. Çox rahat, çox gözəl, çox maraqlı bir vaxt keçirdik. Gəlin, diqqətlə baxaq. Və zəhmətin nəticəsində birinci olmaq lazımdır. Hər zaman zəhmətin nəticəsində birinci oldum. Bütün ərzaqların hamısını haradasa 12 dəqiqə. Babelə. Bravo, Sərxan, bravo, Market. Bugün maşın şovu qarşı durma sürəti bugün Bravo-nun qonağı oldu. Maraqlı bir müsabiqə keçdi burada. Bütün maşın şovunun iştirakçıları Bravo hipermarketdə yığan məhsulları ənənəni pozmayaraq göndəriləcək ehtiyacı olan ailələrə ki, Bravo-da hər zaman minimum qiymətə maksimum keyfiyyət təklif olunur və onu da unutmayın ki, Bravo yüksək qiymətlərə hər zaman qarşılayır. Əhmənilidə
Əziz dostlar, xatırladıram ki, müsabiqə elan olmuşdu. Sağ olsun Bravo Gipermarketi. Orada müsabiqə elan olmuşdu. İştirakçılarımıza siyahı vermişdilər. Müxtəlif ərzaqlardan, müxtəlif məhsullardan. Onlar da qısa müddət ərzində bunları yığmalıydılar. Yığdılar da ən çox, ən tezdə Sərxan Kərəmoğlu oldu. Təbrik edirəm. Baxın, görün nə boyda Bravo Gipermarketi var rəhbərlikdə. Sağ olsunlar. Birinci olduğum üçün söz verin, çox xahiş edirəm. Bravo, həqiqətən orada Sadiq bəy vardı və bir çox adlar yadımdan çıxdı. Hər kəsə buradan salam kim var idi? Saday müəllim. Hər kəsə özlərini təşəkkürümü bilirəm. Həqiqətən əvəz olunmaz bir hipermarketdir. İndi qayıtmaq istəyirəm. Bir dənə, Elcan, çox xahiş edirəm. Mən istəmirəm... emosiyalara qapılım. Amma nə isə deyirsənsə, onun cavabını almalısan. Mütləq ki, mütləq. Nə isə deyirəmsə, onun cavabını mən də almalıyam, mütləq və mütləq. Mən söylədim. Musa Musayevlə mən dostluğum əfsanəvi Musa Musayevdən gəlib. Onun içərisində sənətkar olmayanlar da mənə əzizdir. Çünki Niyaməddin Musayev kimi bir soy adın yəni daşıyıcısı mənim dostumdur. Amma siz bayaqları deyəndə ki, Təranə Qumral, o mənim dostum ola bilər. Onun altında çox şeylər yatır. Bizim xalq savadsız xalq deyir. Onlar anladı sən nəyi demək istəyirsən. Yəni sən mənim dostum ola bilərsən. Musanın dostu ola bilməzsən. Oradan danışma, sus. Musanın nömrəsini sən bilmirsən. Sən necə bir dostum ola bilərsən? Bir dəqiqə, bir dəqiqə. Yox. Ömür boyu mənə zəng eləmişsən. Oxu atıb yayı harana qoyacaqsan onu bir dəqiqə gizlətməyi dayan. Düzdür. Demək onda mən Musanın Aferin. Dostu deyiləm. Bilirsən niyə görə Musanın dostu deyiləm? Çünki mənim tüfəngim yoxdur, mən Musanın dostu olum. Dostlar, mən xatırladıram ki, siz dostsuz, qohumsuz, qardaşsız, özünüz gedin maşın şovdan sonra qərarlaşın, bir qərara gəlin. Ay, bana, mənlə dost olun da, necə yəni kişi ilə dost olun? Mənlə dost olun, mənlə deyir, mənlə dost olun, deyir, kişilə niyə dost olun sanki? Bu nə anlamdır? Mən bu sana tanıyan, sənə tanımırdım. Özünüz üçün qərar verin. Bu dəqiqə üzr istəyirəm. Çox xahiş edirəm, çox xahiş edirəm bir dəqiqə. Gəlin qərar verək ki. Gəlin başa düşək ki. Gəlin başa düşək ki. Sərxan, bir dəqiqə, bir dəqiqə. Sərxan, Sərxan, bir dəqiqə. Bir dəqiqə, bir dəqiqə. Sərxan, siz də Təran xanım, bir dəqiqə xahiş edirəm, sakit ol. Mənə maraqlıdır ki, dostluq, qardaşlıq, münasibətlər qarşılıqlı bir hisslərdir. Bir tərəfdən varsa, o bir tərəfdən də olmalıdır. Elə bir şey ola bilərmi ki, insan kimisə dost adlandırsın, o da desin ki, yox, mənim dostum deyil. Olar mı, olar mı Musa Musayevlə Sərxan Kərimoğlu şovdan kənar bir vəziyyətdə öz dostluqlarını möhkəmləndirsinlər, desinlər, gülsünlər, o onların şəxsi münasibətləridir. Təranə xanım, onun Musa Musayevin yoldaşı olaraq öz mövqeyini bildirə bilər bu işlə bağlı. Bu gecə səs vermək nə adiyyəti var bu söhbətdə? Mən onu başa düşə bilmirəm. Məndə elə təəssürat yaranır ki, Mənə elə təəssürat yanır ki, Sərxan, sizin aranızda bu konflikt varsa da, bu şovdan qabaq baş vermiş bir konfliktdir. Bu burada... Bilirsiniz nəyə görə? Çünki mən bura gələn günüsü, o məni ilk dəfə görən günüsü, adını çəkməyəcəm, çünki heç o xanımla da elə bir münasibətim yoxdur. Bilirsiniz nəyə? Vallahi münasibətim yoxdur. O batır. Deyir ki, mən batmıram. Batmıram. Heç nədən də yapışmıram. Və ona yorumlar yazıram, İnstagramda sadəcə olaraq. Dedi, sən ona görə İnstagramda məndə yoxsan ki, mən səni izləmirəm ki, sən ona yorumlar yazırsan. Dedim, valla mənim üçün heç fərq eləməz, yəni ki, mənə, çünki sənət adamı deyir. Yəni, biri-birinlə küslü ola bilər, biri-birinlə balqı var. Sənət adamlarıdır. Sənət adamlarıdır, daha mı sənət adamlarıdır? Digər də sənət adamlarıdır. Ola bilsin, artıq şovda... İçində olan bu münasibə, hamımız mat qalmışıq, şokdayıq. Biz başa düşmürük. Sizin mübarizəniz səndimə buradakı mübarizə deyil, o sözlər filanlar deyil. Heç kim başa düşmürük burada sizin aranızda baş verənləri. Siz başa düşürsünüz dostlar, mən həqiqətən başa düşmürəm. Mən bilmirəm nə baş verir sizin aranızda. Bəli, olar. Mən olarsa bir dənə bir sinir sistemimizi sakitləşdirin. Sinir əvzini sakitləşdirin. Mən sadəcə öz təşəkkürümü bildirim. Ona görə ki, doğrudan da təşəkkür bildirəsi bir dostlarımızdır və onların... məhsullarıdır. Mən bu arada blokban minnətdarıq sizə.
evlərin təmir etdirən ev sahibləri və böyük tikinti layihələri rəhbərləri. Bu sizin üçün gözəl bir xəbər var. Bu xəbəri artıq ilk gündən biz yayırıq. Artıq mənzillərin daxilində ara kəsmələri hörmək asan və çox sərfəli oldu. Yəni, ara kəsmələri düzəltmək üçün, dostlar, əvvəlki kimi ailətəndə necədir? Kərpiş bir divar düzəlirdi, ondan sonra üzərində qara suvaq vurulurdu. Sonra qara suvağın üstünə astar və ya üzlü şpaklovka vurulurdu. Bütün bunlar lazım deyil artıq. Bir dənə blokban bu dörd işi əvəzləşdirir. Yəni, evlərin içində ara kəsmələr, o ara divarlar deyirik biz. Bax, onların hamısının yerinə bir dənə blokban kifayətdir. Bu dörd işi özündə birləşdirən blokban istifadə etmək üçün siz Ulduz 30-30 çağrı mərkəzində bu dəqiqə zəng vursanız, ətraflı məlumat ala bilərsiniz. Xatırladıram ki, blokban nəinki rahat istifadədə ucuz başa gələcək, vaxt etibarilə siz uda biləcəyiniz bir məhsuldur. Hətta blokban ekoloji təmizdir, rütubəti evdə qoruyur, saxlayır, həm demək zəlzəliyə, həm də yanğına davamlıdır. Blokban gözəl bir fürsətdir. Qaçırmayın, Ulduz 30-30 çağrı mərkəzinə zəng vurun və ətraflı məlumat alın. Çox sağ olun. Və xatırladıram ki, Nissan avtomobilləri bizim baş sponsorumuzdur bu avtomobil işində və bizim avtomobilimiz yalnız və yalnız Nissan-dan gəlir. İlk maşından bu yana. Dostlar, Nissan Kicks kimə qismət olacaq qalan 8 iştirakçıdan? Gəlin, baxaq. Reklamlardan dərhal sonra şovumuza davam edirik. Dostlar, valla billa, indi düşünün ki, bu reklam fasiləsi vaxtı mən, burada səslənən atmacalar var idi. Biri-birini atdı, biri-birini... Mənə indi başa saldılar əhvalatların... Səbəbi nədir? Sözlər göyə elə-belə deyilməyib. O atmacalar da onu bir tərənə qubral bilir, göyə bir də Sərxan bilir. Bir-birinə atmacalar atırlar. Bu buna deyir ki, məsəl üçün, ev məsələsi, bu da nəsə, oradan cavab verir. Hər bir deyilən söz düşünün, baxın, diqqətlə eşidin. Burada elə-belə heç bir söz deyilmir. Heç bir söz. Sadəcə kənarda qunaq asırıq, başa düşürük. İndi kimsə başa düşür, kimsə başa düşmür, amma... İnsanlar hal-hazırda mübarizədədir. Aralarını kim vurub, necə baş verib bilmirəm. Amma birazdan bunlara da açıqlama gətirəcəyik. Dostlar, mən fürsətdən istifadə edib, bizim bu müddət ərzində öz 20 yaşını qeyd edən World Telecom Mobil Dükkanlar Şəbəkəsinə təşəkkürümü bildirəm. Hər çıxan iştirakçı üçün gözəl hədiyələr var, həm də sizin üçün hədiyələr var. Dostlar, bu müqəddəs Ramazan ayında gözəl bir Ayda əlbəttə ki, bayramlar qarşıda gözləyir bizi və Ramazan bayramında da müxtəlif kimsə kiməsə hədiyələr verir ki, artıq Elcan da deyəsən hədiyəsini tapıb kimə bağışlayacaq bilmirəm. Özünə. Özünə. Dostlar, artıq 20 ildir mobil telefonlar bazarında uğurlu fəaliyyət göstərən hər zaman zəmanətli və yalnız orijinal məhsul təklif edən World Telecom-dan yeni inanılmaz nisiyə dəftəri aksiyası start verilib. Sadəcə World Telecom-a getməklə siz yarım ilə qədər enerjisi tükənməyən Philips telefonları və ya digər brendlərin telefonlarını faizsiz, ilkin ödənişsiz, dəyərini hissə isə ödəməklə əldə edə bilərsiniz. Azərbaycanda ilk dəfə nisiyə mal verilir. Ulduz 2555 nömrəsində zəng vurun, ətraflı məlumat alın. Nadir Qafarzadə dinlənin. Eşidək, dinləyək, baxaq görək nə deyir. Nadir Qafarzadə. Axşamınız xeyr olsun. Bugün biz Bravo marketində, ki marketdə oldu. Orada çoxlu böyük bir izdiham var idi. Və çoxlu analar, bacılar toplaşmışlar. Bir xanım yaxınlaşdı, ana daha doğru yaşlı xanım idi. Elə World Telecom-dan söhbət düşmüş, yadıma düşdü. Mənə yaxınlaşdı, dedi ki, oğlum, mən istərdim ki, Murad mənə bir telefon hədiyə eləsin. Dedim ki, anacan, sən darıxma, bizə World Telecom hədiyə verib, mən o telefonu sənə bağışlayacam. İcazə versəniz, sabah o xanım gəlsin, telefonu verim ona. Əlbəttə, o sizin şəxsi işinizdir, şəxsi dəvətinizdir.
Niye de yok? Güzel bir atlı. Sabah Məsumə xanım buyursun efirə, bu verişə gəlsin. Məsumədir xanımın adı. Bak, kızının telefonu bəndədir. Zəng edəcəm, sabah gəlsin. Xahiş edirəm. Zəng vurun deyin. Bizim İsmail müəllim Bağırov buradadır. Sima xanım buradadır. Əlaqə saxlasınlar bizim prodüserlərdən. Dəvət edin Məsumə xanım, bir hədiyyəsini də özünüz də verin. Çox sağ olun. Niyə də yox. Təranə xanım, bəli, bəli əzizim. Mən yenə xalqımıza müraciət eləmək istəyirəm. Mənə səs versinlər. Mənə bugün burada qalmaq istəyirəm, səs versinlər. Səs göndərin ki, mən burada qalım. Əgər istəyirsinizsə, sabahdan məni burada görmək. İstəmirsinizsə, özünüz bilərsiniz. Bütün xanımlardan, bütün xanımlardan səs gözləyirəm mən özümə. Təşəkkür edirəm vəhəlbiniz. Gəlin, baxaq görək, nəticələr necədir bu dəqiqə? Fərda, sənə kimin qalmağı xeyirdir? Açıq. Əvvəla yoxsa Sərxan? Əvvəla salamlayıram hamınızı, özünüzü bir alqışlayın, vallahi. Şounu daha da möhtəşəm edirsiniz. Məncə bugün buna həqiqətən bir aydınlıq gəlməlidir mənim əzizim. Çünki 3-4 gündür bu soyuq müharibə davam edirdi. Bugün artıq hərəkətliliyi başladı, butulkalar havada filan. Və yenə deyirəm, biz də kesirik orada uzanırıq, mən evin tək oğluyam. Reskorda şuşa butulkalar da var, biri keçər birinin əlinə. Dəyər boşluğumuz azada, maşına çıxmadan, şəklimiz ora çıxmadan nəsə fəlakətsiz olmasın. Ona görə bugün yəqin ki, buna aydınlıq gələcək. O ki, qalacaq, qaldı kimin çıxmağına. Birinci gündən neytral oynayıram. Bəlkə də mənim burada o suskun dayanmağımın da bir səbəbi odur. Həqiqətən də yenə də mən nə olur olsun, finaldan sonraki günü düşünürəm. Yəni, tez də gedə bilərəm əslində, yəni, o oyunun gedişatına baxır. Amma finaldan sonraki yaşamımız mənə görə bizim üçün çox vacibdir. Xüsusilə sənət adamları üçün. Ona görə də Sərxan qardaşımdan çox xahiş edirəm. Elə Təranə xanımın özündən də. Ki, qurban sizə mümkünsə şəxsi məsələlər, yəni bizim bilmədiklərimizə keçmədən sırf oyun çərçivəsində. Yəni, bilmədiyimizi bizə bildirməyin. Hə, bilmədiklərim... Okey. Gəlin onda baxın nəticələri, görək nə olur. Nəticələr belədir, dostlar. 65,52% səs verən tamaşaçı qalsın deyir. Geçsin deyənlərin səs faizi 34,48%. Fərda bilir nə deyir, ha. Fərda finalda olur. Fərda bax belə sakit dayana finala gəlib çıxmışdı. O ki, qaldı dayanmağa, yenə də deyirəm, sabahı önəmli olduğu üçün deyirəm, Allah təala mənə burada elə bir, bax, belə bir rəqib qismət eləsin inşallah, onu da Fərdanın oyunu görəcəksiniz. Yox da, deyirəm, oynayaq, kimlə oynayaq, heç kim demir. Ölcanla oynayın. Ölcan. Mən müvəqqətin arasılığa görə özür istəyirəm. Kimani oldum. İstəyirsiniz əgər, o bayaq siz dediniz, o hardan başladı münaqişə zad və yaxud başqa tərəflər birləşdə, mən danışım onu. Deyin. Amma uzundur biraz. Nə qədər, yəni biz... 2 dəqiqə. 2 dəqiqə çıx, buyur. Götürülüm ucaq, hə. Deməli, əvvəl gələn gündən çox normal idi münasibətlər. Kimin? Bax, o Sərxanla Tərana. Bəli. Münasibətlər normal idi, hər şey qaydasında, heç yada düşmürdülər. Vüqar vüqarlı Sərxanın adını çəkən günü Sərxan moda mindi artıq. Və elə burada mübarizə qızışdı. Sərxan nəsə bir səhv elədi burada. Şov vaxtı canlı efirdə. Canlı efirdə, hə, burada baxırlar. Canlı efirdə bir səhv elədi. Təranə xanım dedi onu bağışlamayacaq. Hətta Təranə xanım çıxmaq istəmirdi də heç burada ki, səs verim olmasın. Dünən artıq Təranə xanım özü dedi ki, bir iştirakçılara deyir də, səhv eləmiş. Mənim şəklimi atın. O adam demir də, mən ora çıxıb olum. Mənim şəklimi atın, mən çıxıb onu uzaqlaşdırmış oldum. Yəni, arxayın dedi ki, çıxıb səs toplayıb onu çıxardacaq. Hər halda arxayın idi ki. Siz də dediniz ki, hə, nə olsun? Mən demədim də, mən gələn gündən Fərdanın üstünə götürülmüşəm, atıram şəkli, nələ. Hər gün bir dənə çıxır. Atmırsınız. Yox, xeyr. Fərda Elgün öz... Heç kimədə səs istəmirəm. Üzr istəyirəm, Elcan. Heç kimdən səs istəməyəcəm. Elcanla Fərda artıq mən belə başa çıxırıb cütlü olaraq finala hazırlaşırlar. Allah qismət eləsin. Yəni vizalar vuruldu artıq, oturub gözləyirsiniz ki, haçandı. Məndə Şengendir, bir illikdir. Bəli, yaxşı. Yaxşı, Aslana, bəs sənə dünən müraciət olundu mu? Bəli, salam, hər kəs salamlayıram. Bəli, dünən Təranə xanım müraciət elədi ki, mən onun şəklini atım. Özü də çox ciddi, ondan qabaq, ondan sonra Sərxanda müraciət eləmiş, ondan qabaq üzr istəyirəm. Nə demiş, dedi Təranənin şəklini atın? Yox, Sərxan dedi ki, birinci mənim şəklimi atın, mən çıxım ora. Sonra elə oldu ki, fikirlər dəyişdi Təranə xanım şəklini. Yəni, bu çox da belə şeydir, vacib deyil, çünki ikisinin arasında olan duel idi. Amma bir şey demək istəyirəm ki, mən dünənləri Təranə xanımdan bizim söhbətimiz oldu.
belə qadıncasına bir söhbətimiz oldu dünən və Tərənə xanım mən öz həyatı haqqında başladı danışmağa. Necə ki indiki onun çox gözəl balaları var, çox gözəl qızları var, nəvələri var. Allah saxlasın. Allah saxlasın. Həmçinin Sərxanın da burada iki oğlu oturub öpürəm siz uşaqlar. Və Tərənə xanım çox belə hətta məni də biraz kövrəltdi. Çünki necə o dırmaşa dırnaqları ilə bu indiki Tərənə Musaya necə çövrülməsini danışdı mənə. Çox əziyyətlər çəkib, amma ki mən bilirəm ki Sərxan Kərəmoğlu necə əziyyətlər çəkib. Mən bunu da bilirəm, çox gözəl. Çünki o da mənim dostumdur və hətta Sərxanı mən Tərənə xanım mən indi tanıyıram, amma Sərxanı mən haçandan haçana tanımışam. Yəni kimin getməyiz? Aksana şəxsən sənin üçün rahatçılıq gətirə bilər. Bilirsiniz, əslində Fərdanın sözlərinə görə bu 3 gündür bu münaqişə baş verir. Biz istəyərdik ki, biz də bir iştirakçılar kimi bilmək istəyərdik. Yəni sizin aranızda olan söhbət, biz görürsüz ki, qalmışıq neytral. Siz neytral deyilsiniz, siz keyfdəsiniz. Siz keyfdəsiniz. Valla, sizə bir dənə popkorn çatışmır ki, oturub baxıb, o kinoda insan oturur, popkornla. Həlbəttə, niyə niyəsiniz? Niyə biz? Sözlər deyilir, ay butulkalar uçur, aləm dəyir bir-birinə. Sizdə bilirsiniz kim çatışmır da? Burada bir nəfər çatışmış, hansı ki vaxtı ikən burada olub, amma bugün bir qonaq ismində gəlib, Allah verdi yolçuyu gəlib. Allah verdi yolçuyu, çatışmır ki, bütün hansı biz, mən bu insanı indiyənə qədər əsəbi görməmişəm. Mən bu insanı indiyənə qədər səsini ucaldan görməmişəm. Olur elə hallar. Hardan qayın, hardan gəlir bu? Əvvəla. Hər birinizin axşamı xeyirli olsun. Mən dublyajla daha çox məşğul olduğuma görə deyirəm, ребята, давайте жить дружно. Bu bir. İkincisi, əhsən sizə, Murad Dadaşov və sizin bütün bu komandanıza. Çoxu bilir, bilməyənlər də bilsinlər ki, Dadaşovlar şəcərəsində dahi bir şəxs olub, dahi bir sənətkar olub. Türk dünyasında yox, bütün şərq dünyasında fenomen, qeyri-adi ifası olan Respublikamızın əməkdar artisti uzun illər Əhməd Bakıxanov adına Azərbaycan televiziyasının xalq çalğı alətləri ansablinin bədii rəhbəri Əhsən Dadaşov. Allah rəhmət eləsin. Və bu nə təsadüfdür, nə məncə zərurətdir ki, indi yer kürəsində olan bütün azərbaycanlılar özləri də bilmədən o kişinin də adını qeyd edirlər. Hamı baxır bu verişdə, deyir Əhsən Murad. Təşəkkür edirəm Əzim. Çox sağ ol mənim Əzim. Çox gözəl. Çox sağ ol. Məndə də bir Nostradamusluq var. Mən bilirəm ki, məsəl üçün maşını kim aparacaq? Durdu. 8 nəfərdən biri aparacaq. Bunu heç kim deyə bilməzdi. Allah verdi yol şey. O boyda yol gəldi ki, bu kəlməni mütləq çatır. Yox, ala bilmən. Doğrudan. Ürəyinizdə bir Tərənə Qumral və ya Sərxan tərəfindəsiz bugün? Mən hər ikisindən də Rusiya yoldaşıyam. Daha çox Rusiya qastrolarında olmuşam. Valla, hər ikisi də mənə yaxın. Tərənə Qumral yoxsa Sərxan? Məndən olsa, mən burada aktorları dəstəkləməliyəm, çünki mən aktoram. Onlar da sənət yoldaşlarımdır. Mən can sağlığa üzrəm. Aydındır, aydındır. Allah verdi yolçuyum. Yenə də sinir sistemimiz pozuntu gətirmədən gözəl. Əziz dostlar, xatırladıram ki, bugün bizimlə bərabər Maşın reality şovusunda vaxtı ikən çox ilk dəfə çıxan, ilk dəfə efirlərdə görsənən müasir və çox istedadlı bir şəxs Rauf buradadır, alqışlarınızda. Rauf, xoş gördük səni. Nəsibi buradadır, xoş gördük əzizim, gözəl ifadəçi. Əyləşsin dostlar. Və çox dəyərli bir şəxs var burada. Bu gözəl bir aktrisa, gözəl bir şəxs. İndi maşallah. Popülyarlıq nəticəsində heç də heç kimdən geri qalmır. Bizim son istehsalımız olan Bayram Axşamı filminin çəkiliş meydançasında hamıdan yumraq, hamıdan gözəl, hamıdan dözü və iradəli. Asiya xanıma bir alqışlayaq. Gözəl aktris Asiya xanım, xoş gördük. Necəsiniz? Çox yaxşı. Asiya xanım nəinki gözəl aktrisadır, hətta gözəl idmançıdır. Sonuncu keçirilən Bakı marafonunun İştirakçısı da ən təcrübəli, yaşlı demirəm, ən təcrübəli iştirakçısıdır. Xoş gəl, necəsiniz? Salamlayıram bütün, bax burada oturan şəxsləri, tanışıçıları, televiziyyə arxasında oturan tanışıçıları, tanıyırlar bizi. Mən burada nəvəm var axı. Bayram axşamı komediya kironun
baş rollarda iştirak edən Aksana xanım, İslam, nəvəm, İndi mən gözləyirəm. Bayram 2 Kanyediyaz kinonu gözləyirəm. Amin Allah. Mən gələn dəfədə bu maşında mən də olacağım. Amin. Böyük məmiyyətlə. Adı marafonda, marafonda həqiqətən iştirak etmiş insan maşın nədir sizin üçün? 100 yaşayın, 100 yaşayın. Uğurlar arzulayıram. Çox sağ olun, əzim. Hamısı mənim dostlarımdır. Qoyun şovusunda bizim aparıcımız Ejan. Arıq idi, indi kökəlibdir. Sən salamıyam. Çox sağ olun, çox sağ olun. Allah sizə can sağlığı versin. Bu şovunu yaxşı aparın. Çox sağ olun, əzim. Asya xanım, təşəkkürlər. Minnətdarım. Dostlar, xatırladıram ki, bu Asya xanım deyəsən Qarabağ uçub, ha. Vermişsiniz Qarabağını Asya xanımda. Bu gözəl, bizə güc gətirən Qarabağ içkilərinə minnətdarıq. Təşəkkür, enerji içkisinin, artıq mən enerji içkisi ümumiyyətlə heç vaxt içmirdim. Bu Qarabağdan tanış olandan sonra bilirəm ki, şəkər də burada deyəsən ümumiyyətlə yoxdur. Çox az, çox az. Təşəkkürlər dostlar. Qarabağ bizim seçimimizdir və siz də onu seçin və mən xatırladıram ki, bu baş verən hansələr var idi, o sinirlər pozuldu falan. Bütün bunlar... Paytaxtda, Paytaxt otağında baş verdi. Mən Paytaxt restoranında bu gün də olmuşdum, günorta. Doğrudan da çox gözəl bir məkandı, çox əla bir yerdi. İftar süfrəsində artıq sifarişlər o qədər idi ki, yer yox idi. Siz də vaxt itirmədin, dostlar. Koroğlu Əhməd küçəsi 13 ünvanında 050-250-63-63 nömrəsinə zəng vurun və Paytaxt restoranında halal məhsullardan, halal olmayan heç bir məhsul yoxdur orada. Gedin onlarda dadın. Qoy iftar süfrəniz orada açılsın. Sabah 12.30-da Koroğlu Rəhimov küçəsi 13 ünvanında bütün iştirakçılarla bərabər olacaq. Kim istəsə gəlsin bərabər bizimlə vaxt keçirsin. Sabah birin yarısı, günorta birin yarısı oradayıq. Gəlin. Bakıda dərin təşəkkürlər. Dostlar, xatırladıram ki, səs vermə davam edir. Təranə Qumral, Sərxan. Sərxan, çox yorğun görsənir, ha Sərxan? Yox, heç də yorğun deyiləm. Sadəcə olaraq bu günləri çox qaçdım və bu günləri Bravo Marketdə birinci oldum, hədiyə də qazandım. Biraz yuxudan qalxanda, yəni o biraz... maşallah bizimdəki İsmail bəy və Asiya xanım, ha? Sima xanım. Sima xanım, toys, üzr istəyirəm. Sima xanım, yəni, hə, Asiya xanım buradadır. Hə, bizi saat 11-in yarısından qaldırırlar ki, gəl getməliyik. Amma getdi, çox maraqlı oldu, biraz yorulduq, ola bilsin. Bu başqa bir məsələ, amma heç yorğun deyiləm. Yorğun deyiləm, mübarizəm və bir daha Təranə Qumralın... getməsini istəyirəm. Amma Təranə Qumral mənə heç bir maneçiliyi yoxdur. Yəni, inanın mənə. Təranə Qumral bu maşında var ya yoxdur, yəni heç mənim üçün aidiyyatı yoxdur. Mən ona mane oluram. Gördünüz, o məni çıxıb, çıxartmaq istəyir də. Ay Təranə Qumral, əgər mən sənə bu qədər mane oluramsa da, yəni sən bu qədər bezdiricidirsə, niyə çıxıb getmirsən? Götür əlini, çıxıb get də maşından da. Dərən xanım, nə deyirsiniz? Deyin, mən işitirəm sizi. Mən əslində gəlməmişəm gedəm, mən axıra qədər buradayım. Məni əgər tamaşaçılarımız istəyirsə, məni sevənlər istəyirsə, mənə səs göndərsinlər. Mən bugün burada qalmaq istəyirəm. Bir də ki, yenə deyirəm, mən əsaslı olaraq demirəm ki, bu maşın mənimdir. Bu maşını Allah kimə yazıbsa, ona qismət olsun. Sağ sürsün. Gülər üzlə sürsün, nə bilim toylara sürsün. Yenə deyirəm, mən burada gəlmişəm axıra qədər iştirak eləməyə, oyunumu oynamağa maşın şovda. Mən gəlməmişəm ki, yarım çıx gedəm. Əgər mən istəyirsinizsə, sabah da burada görmək, səs gözləyirəm sizdən, səs göndərim mənə. Və mən demək istəyirəm ki, oyuncu başqadır, maraqlı oyuncu başqadır. Əgər televiziya qarşısında əyləşib, bilirsiniz, mən biraz utanıram səs istəməyə, sözün həqiqi mənasında. Çünki xalqa nə olsun, film çəkmirsən, konsert vermirsən, nə inəmirsən, toylarına gedib aparmırsan, pulunu almırsan da. Yəni, burada yəni, mənim xalqın üzərində heç bir zəhmətim yoxdur. Sadəcə olaraq, imkanınız varsa,
yəni məni burada sabah görmək istəyirsinizsə, maraqlı şoya baxmaq istəyirsinizsə, mənə səs verə bilərsiniz. Təranə Qumral indən sonra yəni nə etsə də belə maraqlı şou göstərə bilməyəcək. Onun göstərə biləcəyi şou elə Sərxan idi. Ona görə Sərxandan da yapışdı. Burada başqa bir adam yoxdur ki, ondan bir, o nəsə bir rəqabət aparsın. Yəni yoxdur. Aydındır. Gəl nəçələr baxaq. Bu dəqiqə olan nəçələr belədir. Diqqət. 32,151% səs verən tamaşaçı qalsın deyir, getsin deyənlərin səs faizi artıqdır. Bu günlər ərzində şovumuzun xanımları Təranə Qumral hətta ona görə qalmaq istəyir ki, və biz də istəyirik və Biotekin qızları da istəyir bunu. Onun üçün Təranə Qumralı hər gün bəzəyirlər və bundan həzz alırlar. Təranə xanıma və Aksana xanıma, bütün bizim iştirakçılarımıza Biotek çox gözəl bir fürsətdir. Əziz dostlar, xatırladıram ki, Biotek gözəllik salonları artıq 9 ildir ki, fəaliyyət göstərir və 150-dən çox əməkdaşı ilə 6 salonda Bakıda iştirak edir. Hazırdırlar xidmətinizdə. Səhər 9-dan axşam 9-a qədər ixtiyarınızdadır. 050-855-0605 Elnara Naxmetovanın bax bu gözəl layihəsi Azərbaycan brendi olaraq artıq dünyada da tanınır. Öz sözün deyil. Əziz dostlar, mən bu müddət ərzində hətta bir şey də vurgulamaq istəyirdim ki, biz baxmayaraq ki, uzun müddət biz pulman ateldə qalırıq. Sağ olsunlar, çox gözəl, mükəmməl bir şəraitdir. Ümumiyyətlə, şəhər atelləri sırasında, şəhərdə atel, resort atel olması ümumiyyətlə nadir bir haldır. Hər şəhərdə belə bir fürsət yoxdur, hər şəhərdə belə bir atellər yoxdur. Pullman Bakıda var, Bakını bəzəyir və Pullman Azərbaycanda, bizim paytaxtımızda ən böyük spası olan, mərkəzi olan ateldir. Yaralanın, baxın, yayda olur da insanlar iş başındadır falan. Harası gedə bilmirsiniz, orada Pullman Atelində, Badamdar qəzəbəsində gözəl bir akvapark var. Övladlarınızı götürün, aparın ora, orada istirahat edin. Çox gözəl bir fürsətlər, sağ olsun. Bax, bu görün, nə gözəl məkandır Pullman Ateli. Pullman Baku, təşəkkür edirik sizə, çox sağ olsunlar. Və bir süjətə baxaq, orada o da bizim dostlarımızdır. Biz iştirakçılarımızın ümumiyyətlə final qabağı asudə vaxtını daha da maraqlı keçirmək istəyirik. Biz istəyirik ki, iştirakçılarımız həmişə gözəl olsun. Necə ki, bax, deyəcəm sonra deyəcəklər ki, şəxsi qərəzdir. Dostlar, gəlin süjətə baxaq. Nikos Cosmetics-in marketing departamentinin rəhbəri Əşrəf Şıxəliyev. Nikos Cosmetics 2012-ci ildə Türkiyədə təsis edilib. Məhsullar qabaqcıl Avropa standartlarına uyğun olaraq yüksək keyfiyyətli xam maldan hazırlanır. Nikos qısa bir zaman kəsiyi ərzində bir növ sübut etdi ki, yəni yüksək keyfiyyət heç də bahalı qiymət demək deyil. Türkiyədə böyük bir belə deyək də laboratoriya fəaliyyət göstərir ki, sırf məhsulların çeşidlərinə və keyfiyyətlərinə nəzarət edir. Maşındayıq dostlar və xatırladıram ki, bu müddət ərzində bizimlə bərabər olan bütün xəbərlər, bütün vacib məlumatlar APA İnformasiya Agentliyinin sayəsində sizə çatdırılır. APA TV, VSA saytları, APA Holdinga minnətdarıq, təşəkkürümüzü bildiririk. Çox sağ olsunlar ki, dəqiq məlumatlar hər zaman onlarda. Bəli. Dünən mən burada çıxış eləyəndə Fərdanla bağlı bir söz dedim. Yəni, o da yanlış, yəni, ola bilsin, anlaşılsın. Yəni, onu o dəstək barəsində deyirdim. Fərda da başqa dedi ki, mən maşına minəndə üzr istədim Təranə Qumraldan birinci günüsü.
Dedi sən mənim şəxsi həyatıma qarışdın deyə. Dedim mən üzr istəyirəm əgər sənin şəxsi həyatına qarışmısamsa. Sonra anonsları görəndən sonra dedim ki, özüm özümə üzr istəyirəm ki, niyə sən ondan üzr istəmirsən? Bu başqa məsələ. Onu demək istəyirdi ki, yəni avtobusda burdan çıxdınız, qırdınız bir-birinizi, girdiniz orada, yəni mən səni ondan danışan gördüm və orada dönən bir söz istifadə elədi. Yəni onu da onu bir dənə özü aydınlıq versin. Nə idi ki o? Çünki mənim toxunulmazlığım barəsində Tərənə xanımın söylədiklərindən söhbət gedir ki, yəni dedi ki, mən bilirəm niyə görə Fərda Tərənə xanım üçün toxunulmazdır. Yəqin ki, ona xüsusi nə bir simpatiyası var ya Tərənə xanım özü ondan şirinlik eləyir. Nəsə belə bir dənə sözdür. Mən də onun qarşılığında dedim ki, yəni mən maşında qalmaq üçün nə qruplaşmağa qaçmamışam, nə kimisə arxasında gizlənməmişəm. Birinci gündən necə oynayıramsa, elə də oynayıram, çünki bir sifətim var. 200-də kişilərdən zəhləm gedir. O da şəxsən sənə ünvanlanmamışdı. Ümumən ünvanlanır və sözümün də yenə də arxasındayam. 200-də kişilərdən yox, ümumiyyətlə 200-də adamlardan zəhləm gedir, yəni. Görməyə gözüm yoxdur. Yəni o ümumidir. Var Fərdə sənin həyatında elə bir insan. Gəlir ki, Fərdə axşamın xeyri. Mənəm o 200-lü insan. Hansı insan həyatda etiraf edir ki, mən 200-lüyəm? Yəni, mənə xoşuma gəlir o ifadələr ki, mən 200-lü insanlardan, mən pis insanlardan, mən bizə nəyə bərabərdir? Mən pis insanlardan xoşum gəlmir. Aydındır ki, insan. Var, yəni, mən siz hamınızı ciddi insan bilir. Yəni, nə demək deyən 200-lü insanlardan xoşum gəlmir? Heç kimin 200-lü. Var mı elə bir insan ki, 200-lü insanlar ürəyim gedir, valla. Bax, görürəm 200-lü insan, deyirəm, tək onu qucaqlayım, öpüm. Yoxdur elə bir insan. İfşa eləyəndən sonra, ifşa eləyənə qədər... Əfrizə xanım danışmaq istəyir, bayaqdan istəyir, jurnalist istəyir danışsın. Sizin ürəyiniz partladı. Təqdim edin özünüzü. Əfrizə Ağayeva, jurnalist. Deməli, ATV kanalında da işləmişəm. Maşın şov, həqiqətən Murad müəllim, təbrik eləyirəm. Azərbaycan informasiya agentliklərində, televiziyasında, kütləvi informasiya vasitələrində öz sözünü deyən proyektdir. Yeganə proyektdir ki, bəlkə də. Mən oturub çox maraqla izləyirəm. Yeganə proyektdir. Mən bu günləri burada olma məqsədim, təbii ki, Tərənə Qumrala dəstəyəm. Bir yerdə işləyirik, amma onu qoyuram kənara. Tərənə Qumral bu günləri mənim üçün çox doğma insandır. O bugün burada uduzub getsə, mən həqiqətən çox pis olaram. Ona dəstək olaq. Ona səs verək, layiqli xanımdır. Qoy qalsın, iştirakını davam eləsin. Düzdür, hər kəsə böyük simpatiyam, necə deyərlər, hörmətim var burada. Amma bu günlərə Tərənə Qumral qalib olmalıdır. Ola bilsin. Ola bilsin. Amma Tərənə Qumral bura çıxanda səs verməyə. Gələ biləydi ki, hər şey ola bilər. Və onu da bir, vüqar-vüqarlı da hər şey ola bilər. Tərənə xanım. Bugün səs vermə sizin üzərinizdədir və sizin şəxsiyyətiniz, yəni burada iştirakçı olaraq şəxsiyyətiniz bugün şouda hələ ki sual altındadır. Qalsaz, əlbəttə ki, Sərxan gedəcək. Getsəz, o zaman Sərxan qalacaq. Gəlin düşünək ki, Tərənə Qumral səs topladı və sabahki gün, indi Sərxan da getdi, kim Tərənə Qumralla bərabər artıq bir kontaktı varmı, bir dostluğu varmı, kim Tərənə xanımla bərabərdir? Ona görə ki, başa düşürsünüz, söhbət nədən gedir. Tərənə xanım, mən düşünürəm belə. Mən əksinə elə bilirdim ki, siz Sərxanla birləşib, ona görə ki, gəlin açıq etiraf edirik. Tərənə xanımla kim şoudan qabaq yaxın dostuydu, tanış idi? Siz təksiniz, burada başa düşürsünüz. Bu insanlar nə qədər deyirlərsə desinlər. Niyəcə? Siz nə danışdınız? Sizin xəbəriniz yoxdur. Siz gecələr yatırsınız, cəmat yatmır gecələr. Siz nə danışırsınız? Siz bilirsiniz ki, Elcanla Fərdi artıq finalda özlərini hiss edirlər ikisi. Siz bilirsiniz ki, Nadir Qafarzadə Fərda ilə yaxın dostlar. Siz onu hiss edirsiniz. Siz bilirsiniz ki, məsəl üçün, Aqillə Elcan bir layihədə işlədiyi üçün artıq sözləş müttəfiqlər. Siz bilirsiniz ki, İslamla Aksana birdilər. Və lazım anda bir-birinə dəstək edilər və lazım olsa ya İslamı göndərəcək kimləsə bunlardan danışmaq, ya özü danışacaq. Siz bilirsiniz ki, burada heç kim, belə deyim, tək deyil sizdən başqa. Sizdən və Sərxandan başqa, başa düzü. Mən sizə deyəndə ki, siz burada kiməsə lazım deyilsiniz, siz mənə inanmırdınız. Mən burada onu deyirəm sizə. Siz ikiniz, sizin aranızı ona görə vurdular ki,
Bugün Serhan'la birleşir, siz ikiniz kuvvetsiz. En azı iki sesdir. Hansı ki lazım olanlar da çatışmır iştirakçılara. Bugün Serhan'ı siz çıkardınız, sabah sizi çıkartacaklar. Ve bununla da siz bu deyirsiniz narahatçılığa. Siz ikiniz narahatçılık töredirsiniz. Bak buradaki gruplaşmalara. Bu sakit insanlar artık sizsiz maçını bölüblər. Başa küsür. Reklamlar vaxtı, mən Təranə xanımı yaxınlaşıb bir də başa salacağım bu məsələləri. Maşındayıq xanımlar və canlılar. Xanımlar və canablar. Reklamdan öncə mən Təranə xanımdan danışanda onun o açıqlaması var idi də bu şeylə bağlı. Mən dediklərimlə bağlı ki, Təranə xanım, mən elə belə demirəm burada. Siz elə bilirsiniz ki, bəlkə siz atmacalarla danışan, yox. Mən elə belə demədim ki, sizin aranızı qəsdlə vurublar ki, siz özünüzü hər biriniz tək hiss edəsiniz. Yanınıza deyildim ki, yox. Mən Murad müəllim heç bir keç kəsin fitfasına gedən deyiləm. Mən belə bir adamım. Təranə xanım, Təranə xanım. Mən sizə bir sual verim. Mən bax bu dəqiqə reklam fasiləsi vaxtı, hörmətli dostlar, diqqət, diqqət, xahiş edirəm, sakit. Reklam fasiləsi vaxtı mən sizin yanınızda deyildim ki, yox. Hardaydım? Çəkilmişdim, düzdürmü kənara? Amma istəyirsiniz mən sizə deyim 100% əminliklə. Mən orada çəkiləndə kim sizinlə nə danışır? Deyim sizə. Hamı sizi bu reklam fasiləsi vaxtı arxayın eləmək istəyir ki, Təranə, sən də, mən özüm təkəm. Biz təkik, mən təkik, hamımız təkik. Elədir yoxsa yox? Bəli. Oldu elə bir şey. Kim yaxınlaşdı sizə dedi? Aksana sonra? Fərda. Ha, mən şəxsən təkəm. Hamı təkdir. Mən də dedim ki, Allah da təkdir, eyb yoxdur. Təranə xanım, aydın deyil bu. Təranə xanım, 14-cü maşındır bu mənim həyatımda. Siz təsəvvürsünüz mən nələr görmüşəm burada? Siz təsəvvürsünüz mən nələr eşitmişəm burada? Siz nə təklif edirsiniz? Ona görə deyirəm ki, mən sadəcə özümü qoyuram indi bu dəqiqə səs verməyə və sizin rolunuzda olsaydım bu dəqiqə. Fikirləşirəm ki, sizin Sərxanla ittifaqınız hər ikinizə daha böyük uğurlar gətirərdi. Nəinki baş verən bu münaqişə. Həm o dediyiniz reklam baxımından, həm də sadəcə bir sonda bir uğur baxımından, bir hardasa özünüzə olan sığortalar baxımından. Qərar artıq gecdə siz verdiniz və siz elan elədiniz ki, mən qərar vermədim. Mən də elə ona mən də elə sizi ona gətirirəm ki, özünüz bilərsiniz, qərarı siz özünüz verirsiniz. Mən sadəcə ona gətirirəm ki, Təranə xanım, indi o söz var, xalq arasında, deyir, siz deyir, mən ölüm. İndi gəlin, baxaq görək, sabah kim çıxacaq bura. Məndə nədənsə şübhələr var ki, sabah növbəti günü, ondan sonraki gün biz sizsiz başlayacaq. Nədənsə məndə elə şübhələr var. Halbuki sabah sizi hamı inandıracaq ki, Təranə xanım, elədiniz əcəb, çəkilin qırağa, artıq bizim mübarizəmizdir. Murad müəllim, mən həmişə saflığımın qurbanı olmuşam. Onu da sizə deyim. İndi hər halda insan nəticələr çıxardar da. Mən elə insanlardanam ki, başım bir dəfə dəyəndə, mən çalışıram ikinci dəfə başım ora dəyməz. Yox, mən heç vaxt saflığımdan əmin. Gəlin, nəticələr deyirsiniz çıxardı. Gəlin, baxaq o nəticələr. Mən sadəcə ilk dəfə gəlmişsiniz maşriyyət şovuya. Mən onu istəyirəm sizi aydınlıq gətirim. Sadəcə nə qədər ki vaxtınız var. 77.18% səs verən tamaşaçı sizə qalsın deyir. Geçsin deyənlərin səs faizi 22.82%-dir. Səs vermək yenə də davam edir. Səs vermək yenə davam edir və bir xəbər ondan ibarətdir ki, artıq biz bu xeyriyyə işi son vaxtlar mütəşəkkil qayda alıb. Mən burada çox sevinirəm. Bu xeyriyyə işi bizi necə işdir? Xeyriyyə işi elə iş olmalıdır ki, mən hesab edirəm, mənim aləmimdə ay, nə bilim, bu barədə car çəkmək ki, dünya ki, mən eləmişəm. Bu düzgün deyil. İndi kim eləyir? Onun şəxsi işidir. Onun şəxsi, Allah qarşısında onun şəxsi cavab verəcək və savabdırsa, özü qazanır. Mən hər halda özüm də, hər hansı bir xeyriyyə işdə iştirak edirəmsə, heç vaxt bunu
açıqlamıram. İstəmirəm bu barədə bilinsin. Bu adamın şəxsi bir mövqeyidir. Amma nə yaxşı, nə xoşbaxt bir insanlar var ki, bugün imkanları var ki, bunu qaydalı şəkildə, yəni qaydalarla etsinlər. Ona görə də Həyat Fondu yarandı. Bu Həyat Fonduna artıq dəstək də verildi. Həyat Fondu işini də başladı və fəaliyyət də göstərir. Və 999 nömrəsi, səhv eləməmsə, əzizim, xahiş edirəm bir alqış, Hacı Nuran. Əzizim, Hacı Nuran, 999 nömrəsi də bugün zənglər çoxdur, zəng vuranlar çoxdur. Və dərhal bizim şovumuz bitəndən sonra da bugün efir günüdür Həyat verilişinin Hacı Nuranın iştirakı ilə. Və mən bütün bu müddət ərzində bu işə dəstək verən, ümumiyyətlə bu işə mövqey bildirən insanlara təşəkkürümü bildirəm. Hacı Nurana bu işdə uğurlar arzulayıram. Mən həyat olsun deyə biz həyatda yaşamalıyıq, həyatda biraz fəal olmalıyıq. Münasibət, ən əsas məncə münasibətdir. Ən insanı pis təsir elə münasibətsizlikdir. Yəni, münasibətsiz olmayaq. Kiminsə dərdinə, laqeyd olmayaq. Kiminsə dərdinə, kiminsə probleminə çalışaq. Kimin nəyə imkanı çatırsa yenə də. Qoy, biz çox deyilik. Dünya üçün Azərbaycanlılar, biz böyük, gözəl bir xalqıq. Amma biz dünya üçün çox deyilik. Biz gələ bir-birimizi qoruyaq. Uğurlar olsun. Təşəkkür edirəm. Həyat Fonduna da dərin təşəkkürlər Hacı Nurana və bütün dostlarımıza minnətdarımı bildirirəm. Və biz sosial şəbəkələrdə bütün bu müddət ərzində dəstək olan bizə tamaşaçılar... Bilirsiniz, mən bu barədə biraz çox danışdım, çox üzr istəyirəm, bugün biraz çox danışdım, amma öz təşəkkürlərim var bütün tamaşaçılara. Siz bilsəz ki, nə qədər diqqətlə bizim şovumuza baxırlar. Siz bilsəz ki, nə qədər həssasdır tamaşaçılar, hətta qaydaları bizdən yaxşı bilib. Diqqətlə baxıb, mütləq hansısa bir, nə bilim, efirdə hansısa bir gözlərinə dəyəcək bir pozuntu və ya nəsə varsa, mütləq xəbərdar edirlər bizi, sağ olsunlar. O qədər ideyalar eşitdim ki, yeni maşın sürəti ilə bağlı. Ay nə bilir, filan kəsləri çağırır. Ay nə bilir, filan kəsləri. Bu deməkdir ki, maşın reality showsu Azərbaycanda bugün ən populyar verilişdir və bu bizi çox sevindirir. Eyni zamanda, yenə deyirəm, hər qürurlandırıcı xəbər eyni zamanda da məsuliyyət tələb edir. Bizdən də, qarşımıza da məsuliyyət qoyur. Mən Facebook səhifəsində, artıq bizim Facebook səhifəmizdə xüsusi müsabiqə elan olunub. Diqqətlə baxın, girin Facebook səhifənizə, bu müsabiqənin şərtləri ilə tanış olun və dərhal sonra bu müsabiqənin qalibi düz bir gün bizim iştirakçılarla bərabər həm maşın ətrafında, həm oteldə, hər yerdə keçirəcək. Təşəkkür edirik, dostlar. O zaman düz bir gün, tam bir gün maşın iştirakçısı ola bilər və bu insanla biz sizi şovda tanış edəcəyik. Xatırladıram ki, şovunun sonuna çox az vaxt alıb Təranə Qumral və Sərxan Kərimoğlu mübarizəsidir. Buyurun. Murad müəllim, mənim sualım var Təranə xanıma. Deməli, Təranə xanım dedi ki, mənim hədəfim Sərxan Kərimoğludur. Və burada bir şey oldu və mən sadəcə soruşmaq istəyirəm 6 iştirakçılarla bağlı. Təranə xanım, sizin ümumiyyətlə 20 dəqiqə sadəcə yox, 15 dəqiqə qalıb. Fikriniz dəyişə bilərmi? Heç vaxt. Yəni, əgər dəyişə biləcəksə və yaxud ağlınızda hansısa bir insan varsa, mən sizdən çox xahiş edirəm. Heç vaxt, heç vaxt. Canım Aksana, bir dəfə dörtlükdə başı çəkib, dənə. Görürsünüz neynirlər, Dərən xanım? Görürsünüz neynirlər? Siz başa çürsünüz neynirlər olar? Onlar sizi gətirib, qoyublar düz o dağın başından. O özü bilir. Hamı özlərini sığorta istəyir, sizi... Hazırlayıb, bu Sərxanı hazırladılar, bəzədilər, tavan içində o qırağından ədviyyatları vurublar. Bir dəfə də hətta fırladıb, gəlib qoyublar sizin qabağınıza, deyirlər ki, yandır, yandır altını. Onu hazırladılar, düz deyirsiniz. Onu sizi üçün hazırladılar ki, sabah həmən tava boş qalmayacaq, biləsiniz. Həmən tava boş qalmayacaq. Mən sadəcə sizə xəbərdar edirəm ki, Təranə xanım, görün nələr baş verir və sizin gözünüzün qarşısında bu baş verir. Və bütün mən dediklərim buna səhv. Və ən maraqlısı bir siz nədir? Siz bilsəz ki, bunları kim fikirləşib hamısın? Siz bilsəz ki, bunları kim fikirləşib hamısın? Siz dəhşətə gələrsiniz. Hətta bu indiyənə qədər, bu dəqiqə şovda baş verən hadisələr, nəinki bu şovda bu dəqiqə maşın ətrafında dayanan insan, hətta şovunu tərk etmiş insanla bərabər onlar fikirləşirlər bunu. Çıxanda
bir nəfər də burada qalan, ikisi idarə eləyirlər bu şovunu. Yəni bu dəqiqə. Yəni oyunçuların qalıb getməyinin. Bu ana olan nəticələr. Diqqətlə baxın, qaçırmayın. Bu gün sadə bir gün deyil ha. Bu gün həll edici gündür. 50.86% səslə qalsın deyirlər. 49.14% səslə getsin deyirlər. Sərxan nə deyir bu barədə? İnanın mənə, mənim üçün heç fərqi yoxdur. Nəyə görə fərqi yoxdur? Çünki getsəm də, getməsəm də bunun gecə tezi var da. Yəni burdan kimsə bu gün getməlidir. Ya Tərənə Qumral getməlidir, ya Sərxan Kərəmoğlu getməlidir. Təbii ki, mən də istərəm qalım. Mənim, yenə deyirəm, üzümü tuturam tamaşaçılara. Çünki sizdən başqa mənim elə bir adamım yoxdur ki, mən götürüm, zəng eləyim. Burada Aqil mənim demişkən, nazarlar var ki, yəni ki, hər bir şeyi eşitirlər, baxırlar. Yəni, kiməsə ya zəng eləyim və yaxud da ki, yazım yoxdur. O yüzden de sade halkımdan ses gözlüyorum. Aydındır, varsa. Aydındır. Geçemdeki hiç üzülmerem. En aydındır. Azından oldum burada. Aydındır, aydındır. Bu bunu eşit diye biz bunu eşitmişiz. Bunu defelerle eşitmişiz. Bu yeni bir söz değil. Ben sadece Serhan, ben Tarhan, siz düşünmeyin ki ben bir tezi gör. Bu ben sadece mövqeyi bildiririm size. Ben öyle düşünmüyorum Murat. Ben tamaşaçılar tarafı. Bilirsiniz de ben biz hangi şey tamaşaçılarla bir mövqeyi değil. Həmişə bilmirəm. Mən həmişə televiziya tamaşaçılarının belə deyim, fikirlərini hardasa çatdırıram sizə. Bilirsiniz məsələ nə yerdədir? Məsələ o yerdədir ki, sonuncu qərarınız nəinki bu gün Sərxan Kərəmoğlunun, hətta sizindir. Diqqət, nə, tapdım, diqqət. Tapdım. Tapdım. Yaxşı. Sağ ol. Çünki heç bir ədavət olmadan, heç bir ədavət olmadan mən sadəcə olaraq Aqil Emquliyev və Tərənə Qumural adı çəkəndə ki çıxardacağam. Demək ona bir bəhanə imiş. Bəhanə imiş. Demək Tərənə Qumural soxublar oyunun içinə və kənardan. Bəli. Və sən arxayın ol, sənə dəstək olacağıq. Sənə o SMS-i göndərəcəyik. Eyvallah, göndərsinlər. Mən bildim. Amma indi bundan sonra nələr baş verəcək? Amma bugün Tərənə Qumral gedəcək, ya Sərxan gedəcək, bu aydındır. Amma Tərənə Qumral bir şeyə əmin olsun ki, üçlüyə yox, beşliyə qalmayacaqsan sən. İnan mənə. Ay, bugün Nadirin növbəsi idi, sabahları Fərdanın növbəsi idi. Belə şey yoxdur, bu oyundur. Bəli, bəli, buyurun. Buyurun, qaç. Murat müəllim, bayaqdan, savaddan, diplomdan, nə bilim, məktəb qurtarmaqdan danışır, amma sözün harada deyiləcəyini bilmir bu. Vurğu işarəsini bilmir, amma savaddan danışır. Heç olmasa bu danışanda sözü düzgün tələffüz eləmək lazımdır. Yəni, siz də eşitdiniz ki, o dediyi sözü necə dedi. Mən səs istəyirəm sizdən, əziz dostlar, əzizlərim, mənim ailəm, səs gözləyirəm sizdən. Bütün Azərbaycan xalqının xanımları. Sizdən səs gözləyirəm. Görürsünüz ki, bir kişi tərəfindən burada təklənmişəm. Ona görə mənə zəng eləyin, səs verin, mən burada bugün qalmaq istəyirəm. Zəng vurmağı evdə zəng vura bilərlər, evə çatandan sonra, Tərənə xanım. Burada ancaq SMS, amma bir şey var da, Tərənə xanım, onu da mən sizə deyim. Hansı vurğulardır, hansı vurğulardan söhbət gedir, hansı fikirlər deyirsiniz? Mən sizə tam bambaşqa bir işlər haqqında danışıram. Dostlar, aydındım. Əziz dostlar, mən sadəcə xatırladım ki, Bakıda iki dənə məkanda, bu Port Baku Mall-da, bir də Gənclik Mall-da fəaliyyət göstərən Go Sport mağazaları var. Artıq dünəndən etibarən də, bugündən etibarən Go Sport İdman Malları mağazası daha bir ünvanda. Elə Əhmədli qəsəbəsində, Bravo Marketində xidmətinizdədir. Bravo Marketdə və ya Port Baku Mall-da və ya Gənclik Mall-da Go Sport adını gördünüzsə, bilin ki, gedin. Çox gözəl bir qiymətlərlə, çox yaxşı, keyfiyyətli məhsullar alın. Bəlkə idmanda olan ilk addımınızı elə GoSportla başlayın. Mən bütün bunları sizə deyirəm, özüm başlamalıyım idmanı. Başlaya bilmirəm neçə vaxtı. Mən əminəm ki, bəlkə də bu şov bitsin. Mən də iştirakçılar kimi GoSport dükkanına gedim və özüm üçün də bir idman
geyimleri alın ve hansı bir randevu da sonunda məşğul olmalıyıq. Mümkün qədər Elcan da aparacağım özümdən. Ha? Sonra kim gelir dostlar? Aqil Əmquliyev artık maşallah gözəl formaya düşür. Aziz dostlar, Go Sport'a sonsuz teşekkürler, minnettarım. Her çıkan iştirakçı 200 manatlık kartın sahibidir Go Sport'dan. Qoy sizin de idmanınız ile Go Sport'dan başlasın. Teşekkür ederim. Gel bir sücrete bakalım dostlar. Ya o adamlar dərhal maşını tərk edirlər ya da biz əməkdaşlarımızı dayanır. Ya da düzənin tut bərk edirlər. Xayiş edin, dayandırın, çəkin də əlinizi getin də. Xayiş edirəm, dayandırın. O xanım iştirakçılardan biri məhsilsiniz. Siz zor gücünə, iki axrana vasitəsinə bir çöküm götür. Paket eləyib, Şabran rayonuna götür. Xayiş edirəm, xayiş edirəm, məni o duruma salmayın. 2010-cu ildəki duruma xayiş edirəm, məni salmayın. Sizi tam olaraq paket şəklində Go Sport'un sumqasına qoyub, düz Şabran rayonuna götür. Go Sport İdman Mağazalar Şəbəkəsi adından salamlayıram. Sizə uğurlar arzulayıram. Sən gedəndən burada nələr olub, nələr? Adam qalmıyor be. İndi isə məşqimizə başlayaq. Maşın reality şovusunun bütün müddət ərzində çəkilən şəkillər dostumuz Rəşid Cəbrayılın sayəsindədir. Rəşid, gəl bura, mən sadəcə bir şey xəbər verim. Əziz dostlar, Rəşidləri belə dəvət eləmədim. Şov başlamamışdan əvvəl Rəşid bütün iştirakçılarımızı şəkillərini çəkir. O gördüyünüz o şəkillər var idi, bir kimsə əlini götürüb, kimsə çönüb filan. Bütün bunlar şovdan qabaq baş verir və bunun səbəbkarı da Rəşiddir. Elə sənin şəkillərin qırığını gedirdi işə vaxtı internetdə. Rəşid, uğurlar olsun. Təşəkkür edirəm. Rəşid Cəbrayıl bizim dostumuz, bütün fotolar ona məxsusdur. Əziz dostlar, son dəqiqələr qalıb. Mən şovunun bir hissəsindən etibarən artıq başladım, xahiş elədim ki, məni eşitsinlər, bu çox vacibdir və Tərana Qumralın şovda qalıb-qalmamaq məsələsi müzakirə olunur. Burada səs vermədədir, səsləri görürsünüz, SMS nömrələri görürsünüz, yaddan çıxartmayın ki, yalnız AzerTel abonentləri və yaddan çıxartmayın ki, yalnız və yalnız ödənişlidir bunlar. Mən fürsətdən istifadə edib bir daha böyük bir inşaat proyekti olan, tikinti üçün ümumi nəzərdə tutulan məbləği banka yerləşdirib, bu pilot rezidensdən söhbət gedir dostlar. Tikinti üçün ümumi nəzərdə tutulan məbləği banka yerləşdirib, pilot rezidens və bankdakı məbləğin yalnız tikintiyə sərf ediləcəyi barəsində rəsmi dövlət zəmanəti əldə edilib. Odur ki, ilkin inşaat mərhələsində olan pilot rezidens 2019-cu ildə tam hazır vəziyyətdə sakinlərin ixtiyarına veriləcək. Bir gün olsun belə gecikməyəcək. Bir sözlə, bina tikinti işlərinin nadir aparıldığı yerlərdən birində şəhərin arxitekturasını pozmayan klasik üsulla inşa edilən bir layihədir. Bu gözəl bir layihə bu dəqiqə artıq inşaat işləri başlayıb və artıq bu günə, ilk elan günündən bu günə qədər 50% satılıb, yarısı satılıb mənzilləri. Vaxt girmədən siz də, hörmətli dostlar, tələsin Ulduz 3555, Ulduz 3555 nömrəsində zəng vurun, şəhərin mərkəzində sizin eviniz, mənziliniz olsun. Allah qismət eləsin sizə belə bir fürsət. İmkanı olan şəxslər mütləq müraciətən ona görə ki, bax, səviyyətdə elə belə qiymətlər olmuyor. Bu endirim kampaniyası 1 yıla qədər davam edəcək dostlar, yaddan çıxartmayın ki, mənzillərin sayı çox məhdud, artıq yarısı da satılıb. Pilot rezidens, dərin təşəkkürlər premium mənzillərə. Və hörmətli dostlar, mən sadəcə xatırladım ki, hər çıxan iştirakçı bizim sponsorlardan hədiyə alır. Biləm ki, Tərana xanım istəməzdi bugün çıxsın, ümumiyyətlə istəməzdi Sərxan bugün çıxsın, amma Sərxan işdir, mənziliniz yoxdur deyirsiniz də, yox. Allah qismət eləsin, bax, belə bir xüsusi hədiyə, mənzilinizin bəlkə ilk təməl daşı üçün, bax, belə bir blokbandan hədiyə var. O da hər çıxan iştirakçımız üçün blokan bilirsiniz də, hörgü işi nəinki daha tez eləyir, hətta daha ucuz başa gəlir.
Əziz dostlar, onunla hörülmüş ara kəsmələrin üzərində birbaşa boya və ya divar kağızı vurmaq olar. Yəni, ara kəsməni qurdunuz və birbaşa onun üstündə ya boya, ya divar kağızı vurursunuz. Və boklar natural gips əsaslı olduğu üçün otaqlar nəfəs alır, evdə rütubət qarşısı alınır. 4 işi birdə Blokband. Ulduz 30-30. Təranə Qumral. Son dəqiqələr, son saniyələr, müraciətlər artıq bitdi və mən sizi bura yanıma dəvət edirəm. Təranə Qumral, yaxınlaşın mənim yanıma. Dostlar, hörmətli əziz insanlar, stop, səs vermənin gedişatına stop. Təranə xanımın ünvanına gələn gün ərzində səslər əlavə olunur. Say olaraq nömrəniz neçəydi? 6-nı bilirəm, nömrəni o birisləri bilmirəm. 6. Gün ərzində gələn səslər də əlavə olunur və biz həyəcanla nəticələr gözləyirik. Siz adətən bilirsiniz də o... Yox, siz tez vidalaşırsınız nədənsə mənimlə. Amma adətən məndən hər hansı bir iş qabağı, xahiş edirlər ki, şəkil çəkdirək filan fişməkən çox maraqlı bir əhvalat baş verir mənimlə. Şəkil çək, deyirəm ki, mən... Onlar verilişdən qabaq olmaq, verilişdən sonra çəkdir. Yox, olarsa mən çıxıb gedirəm kimsə. Deyir, niyə? Deyir, Murad Məmək sizi belə çox istəyir, bəyənir, amma sizin kostyumunuz çox əladı olar, biz şəkil çəkək. Mən başa düşdüm ki, artıq insan özü yox, onun əynindəki qeym maraqlıdır digərlərinə. Ona dəyər Hikmət Hüseynovun yaratdığı hər bir iş, hər bir qeym fərqlidir, gözəldir, mükəmməldir. Azərbaycanda bu istifadə olunan həm maşınlar, tikiş maşınları, həm preslər, məsəl üçün də ütülər və digərlər, ümumiyyətlə də parçalar dünyadan sayılıb seçilən parçalardır. Necə ki, nə bilim, dünya brendlərinə, ən top brendlərə gəlirsə, eyni cürdə Azərbaycana gəlir, Emiləndə gəlir. Ona görə ki, Hikmət müəllim özü də, komandası da özü şəxsən bütün sərgilərdə iştirak edirlər. Günü-gündən işlərini mükəmməlləşdirirlər və ona görə də biz Azərbaycanda, bilirəm ki, Moskvada və digər yerlərdə Emiləndə adı görəndə fəxrlə geyinirik. Made in Azərbaycan. Təşəkkürlər. Budur. Səslər hazırdır və biz səbirsizliklə nəticələri gözləyirik. Tam %18% səs verən tamaşaçı qalsın dedi. Geçsin deyənlərin səs faizi 67, tam %82%. Təranə Qumral. Hansı anda inandırıcı olmadı və ya təsirləndirici olmadı sözlərinizi bilmirəm. Ola bilsin ki, tamaşaçılar sizi artıq buradan kənarlaşdırmaq istədilər. Və ya əksinə, bəlkə də Sərxanın sözləri çox təsir oldu, bilmirəm. Nə baş verdiysə, baş verdi. Sizi ailəniz, doğmalarınız, yaxınlarınız gözləyir. Mən yenə də fikirləşirəm ki, sizi burada qurban verdilər. Mən yenə də fikirləşirəm ki, Təranə xanım. Və mən bu açıqlamanı gətirəcəm. Bəli. Mən sizə böyük təşəkkürümü bildirirəm və bütün sponsorlara təşəkkürümü bildirirəm. Bu qismət Allahdandır. Amma mən bilirəm buradan niyə getdiyimi. Gedirəm, oyunçu aparsın, hər birinizə hörmətim var. Təşəkkür edirəm. Hər kimə qismət isə ona qismət olsun. Öpürəm sizi və gedirəm. Təranə xanım.
İlk dəfədir ki, maşın yarışı şovunda iştirak etdiniz. Deyirlər ki, təzələrin ilk dəfə gələnlərin şansı bol olur. Çox təəssüf bugün belə oldu. Maşın əldən getdi. Təranə Qumralla sağollaşırıq iştirakçılarla, hər biri ilə sağollaşır. Və bu deməkdir ki, bu mübarizə artıq yeni bir sürətlə davam edəcək sabah. İkinci dəfə Sərxan Kərimoğlu ona qarşı çıxan şəxsə qalib gəldi. İkinci dəfə öz təşəkkürünü bildirir Sərxan Kərimoğlu tamaşaçılara, amma eyni zamanda Təranə xanım, Təranə Qumral şovumuzu tərk edir, bizə istənirik. Sabah saat 10-da bərabər olaq, birlikdə baxaq. Gecəniz xeyir olsun.